Verilişin sponsoru Doktor Rövşən Dadaşov. Qarşılayın aparıcılarımız İsa Şükürov və Elyar Sadıqov. Ay İsa, Elyar, səni və tamaşaçılarımızı salamlayıram. Sabahları xeyri açılsın, həftələri uğurlu olsun. Həftənin ilk günüdür və saatlar nəyə göstərir? Onu göstərir. Bu isə deməkdir ki, Kanal S-də xəbərin var verilişinin vaxtıdır. Bəli, sözlərinə qoşuluram. Hər kəsin yeni iş həftəsi xeyirli, uğurlu olsun. Düşünürəm ki, artıq 2 gündür qar yağır. Qarın yağmağına, qarla şəkil çəkdirməkdən çox infeksiyaların ölməyinə sevinirəm. Eliyar, bilirsən ki, fəsilə uyğun olaraq qar yağmalıdır. Qar olmalıdır. Çox təəssüf ki, illərdir həsrəti bu təbiət hadisəsinə bir gün yağır, ondan da qış bitdi bizim üçün. Bir gün də olsa, nə yaxşı ki, bir gün yağdı, bu lazım və bəzi infeksiyalar öldü. Yeganə həqiqətən təbiət hadisəsidir ki, bu hadisə baş verəndə uşaqdan böyük hər kəs sevinir. Üzündə təbəssüm yararın. Üzündə təbəssüm yararın, həqiqətən böyükdən kiçiyə hər kəs sevinir və eyni zamanda sənin sözünə qüvvət, xəstəliklər gedəcək inşallah. Çünki bu dəqiqə son vaxtlar bilirsən də xəstəliklər baş alıb gedir, çox adam xəstələnir. İnşallah ki, bu qarın təsiri yaxşı olar, xəstəliklər azalar. Amma bu qarın da xəstələndirdikləri oldu. Çünki mən baxırdım şəkillərə, bəziləri kurtka geyinib, gödəkçələrin yaxası açıq, belə qısa koftalarla, qısa köynəklərlə qar topu oynayırlar, şəkil çəkdirirlər. Baxdım, dedim, ümid edirəm ki, bu yalnız şəkil çəkdirməyə görə, yəni bu göbək nahiyyəsində qoyublar. Təbii ki, ona görə də, çünki influencerlərin əksəriyyətinin bayramı idi dünənləri. Hə, influencerlar da bir-birini, qarla, hətta var idi orada, dənizə girən var idi birini gördüm. Qarda dənizə girib. O necə eləyirlər, Aysa? Girə bilərsən, sən ümumiyyətlə dənizə. Kurtkanın üstündən kurtka girib. Evdən gələ çıxıram. Mən əslində o, həmin o videodakı qardaşı neçə dəfə görmüşəm, hər il eyni tendensiyanı, trendi davam etdirir. O sağlamlıqdır əslində. Çox sağlamlıqdır. Onu bədən orqanizmi qəbul etməlidir. Yəni, o bizim orqanizm. Onun üçün illər lazımdır ki, bədən özünü ona öyrəşdirsin. O bədən öyrəşib artıq. Bədən öyrəşməsə, məsələn, bizim yanımızdan bir yer... Sən, mən getsək olaraq, biz həmin... Mənim yanımdan bir yer keçməmiş, anındaca xəstələdirəm. Mən heç vaxt onu eləyəm. Taksiyonunda yalandan belirəm. Hamdan çıxmışam, pəncərəm bağlayam. Nə hama. Amma dünən kartopu oynaya bildin heç olmuyor? Yox, heç kartopuya düşmədim də. Şəkil də görmədim səni. Bir dənə gecə yağan günü gördüm şəkil paylaşmışsın. Onda ad gündən gəlirdi. Ad gündən gələndə uşaqlarla həyətdəyə. Onda bacım oğlu çəkdi mənə. Dedim, daydanın şəkilini çək. Bir dənə şəkil paylaşım. Amma nə kartopu, nə bir şey. Həvəsin yox da bəlkə mənə. Həvəsdən deyil. Düşündüm ki, kartopu oynamaq üçün ən az sənə zəng eləməliyəm. Sən də dedim, durub Neftçilə, həmətdən Həzə Aslanovdan bura gələnə kimi qar əriyərdir. Dünənləri çox yol təhlükəli olduğu üçün mən avtomobildən istifadə etmədim. Amma bu gün əslində istəmirdim istifadə etmək, baxdım ki, artıq qar əriyir. Biz də hətta dünən əməkdaşımız Zərfə xanımın Xeyirli Axşamlar verişinin layihə rəhbəri Zərfə xanımın oğlunun Toyu idi. Toyu idi, yeri gəlmişsən. Salamlayıram tümarı. Təbrik eləyirik buradan, ürəkdən təbrik eləyirik. Gözü aydın olsun. Gəlin bacını da, bəyi də ürəkdən təbrik eləyirik. Xoşbəxt olsunlar, bəxtəvərlərin bəxtəvəri olsunlar. Hətta dünən toya gedəndə də toyuqla getdim. Yeri gəlmişsən, hər ikisi ayrı bir 24-dün əməkdaşıdır. Bilirəm, hər ikisi həmkarımızdır. İnşallah sağ əlləri sənin başına, Aysa. İnşallah, cəmi subaylarım başına. Əsas xoşbəxt olsunlar. Mehriban, mən əminəm ki, orada Zərfə xanım varsa, o necə bir təşkilatçıdırsa, dünən toyda da görürdüm, hər şey orada belə. Elə bir veriliş hazırlayın. Musiqi gəlsin. Mələklər gəlsin. Əsas xoşbəxtçilikdir təbii ki. Xoşbəxtçilik olan yerdə hər şey daha yaxşı olacaq. Xoşbəxt olsunlar. Bəli, amma amin, həftəmiz maraqlı xəbərlərlə də çox maraqlı xəbərlər var. Həftə sonu olduqca dolğun bir həftə oldu həftə sonu. Başlayaq artıq xəbərlərin müzakirəsinə. Amma xəbərə keçmədən öncə bir anons verək bəlkə. Buyur, qonağımız barədə. Bugünkü qonağımızla bağlı. Bugünkü qonağımız həqiqətən də ekstravagantdır, deyərdim. Mənim çox dəyər verdiyim, çox istədiyim, həqiqətən də sözün əslində bu insanın adı bir brenddir, mən deyərdim. Bu adın ad gələndə, yəni uşaqdan böyük hər kəs bu insanı tanıyır. Həm istedadlıdır, həm istedadlı bəstəkardır, eyni zamanda bizim əməkdar artistimizdir. Eyzə xanım Seyidcandan söhbət gedir, o da birazdan studiyamızda qonaq olacaq. İsa hələ tam yuxudan ayılmayıb. Yox, tam yuxudan ayılmışam. Niyə alınmışam? Bu aynı zamanda canlı yayıma qoşulmaq üçün zəng etmək istəsəniz, Elza xanıma suallarınız varsa, şəhər telefonlarından 562-21-23-012, 562-21-23 nömrələrinə zəng edərək
suallarınızı, fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Bəli. Və istəyirəm vaxt itirmədən keçək xəbərlərimizə. Əslində keçən həftə mən bir türk xəbərlə başlamaq istəyirəm. Xəbərlərimiz bol əslində, vaxtımız var. Rahat şəkildə çatdıracaq tamaşaçılara. İsa Rafeto Romanın görünüşü mənim diqqətimi çəkdi. Sosial şəbəkədə əslində konsertdən çox ən çox Rafetin görünüşü müzakirə olundu. Üz əməliyyatı, plastik əməliyyatı mövzu. Həddindən artıq dəyişib mən deyərdim. Müsahibədə mən gəncləşmək istəyib də, gəncləşmək istəyib. Yəni videosunu gördüm mən səhifələrdə. Üz gərmə eləyib 100%. Üz gərmə eləyib, bəli, üz dartılıb. Üz gərmə, gözün üstü dartılıb. Qaş qaldırma, alın gərmə. Vay vay vay. Mən sənə deyərdim amma nə bilim, yəni olduğu kimi qalsa daha yaxşı olardısa, yox. Çünki heç yaraşdırmadım mən Rafetə bu görüntünü. Niyə yaraşdırmadın? Yəni düşünürəm ki, düzdür. Yəni burdan belə sallaq üzmü bəyənirdin? Sallaq üz niyə olsun? Qaşını alına. Onun kimi yaşlı müğənnilər var da Türkiyədən. Onlar niyə elətdirmirlər? İnsan gənc görsənmək istəyir. Bu onun şəxsi işidir. Yetər artıq içi sən qarışıq. Bəzi tamaşaçılar cəmaətin işinə qarışır. Bu insan istəyir gənc olsun. Bu insan burdan yanaqlarının... Onsuz da gəncdir, ruhu gəncdir onun. Ruhu gəncdən insan üzü gənc olmur, qardaş. Ruhu gənc ayrı şeydir. Mən qəbul eləmirəm. Yaraşdıra bilmirəm. Yəni bizim özü yaraşdırır. Ən əsası Rafetel Roman özü, özünə... Mən də sənə bu qeymi yaraşdırmıram. Get dəyiş əynini. Dəyişəcəksən mi? Məsəl üçün, niyə yaraşdırmırsan? Məsələn, qəşək yaşlılar geymişəm. İndi qarnıvı sıxdın. Bu dar badalaska sənin qarnıvı çıxardır qabağa. Mən də deyirəm, mənə bu səni yaraşmır. Sən onu dəyişdirəcəksən mi? Əlbəttə dəyişdirəcəm. Əlbəttə dəyişdirməyəcəksən. Heç və heçinə də olmayacaqsa, bax ondan da darını giyinib gələcəksən. Yəni, başa düşürsən, bu insanların şəxsi işidir. Hərdən sosial şəbəkədə istifadəçilər indi sıravi insanlardır. Biz televiziyaçılarıyıq. Biz göz önündəyik. Mən əminəm ki, biz də içi sən qarışıq. Yaşlaşanda görsək ki, hər hansı bir üzümüzdə sallanma var, indi bizim gözümüz, gözün üstündə bu ət vardır, belə sallanır gözün qapağının üstünə, gözü örtür. Yəni, televiziya önündə belə bu formada gözün ətləri sallanır, burdan insan dərisi belə sallanır. Əlbəttə, insan özü, çünki axşam oturursan, mən şəxsən otururam verilişdən sonra, YouTube-da hər axşam öz verilişimizə baxıram. Sənə də baxıram, özümə də baxıram, qonaqlarımıza da baxıram. Mənə çox baxıram. Görsəm ki, məsələn, hər hansı bir nəsə bir doğrudan da estetik görsənmir. Məsələn, saçımda seyrəkliyi görürəm. Görürsən, seyrəkliyi xoşuma gəlmir. Məndə kompleks yaradır. Çalışıram onu qapadım. Həqiqətən. Yəni insanda bu kompleks yaradır. Sən deyirsən ki, bunun üzü sallanır, bu onu. Yox, sallanırsa, İsa, bax Rafetin əməliyyatdan öncə şəklinə də baxsan, elə də bir abartı bir sallanma yoxdur. Yəni mən Rafetdən hər il demək olar ki Bakıya gəlir, hər dəfəsində mən onunla canlı müsahibələrim olur. Hər il görüşürsün. Yəni bu insanın üzündə sallama yoxdur. Sadəcə olaraq niyə belə bir əməliyyat elətdirib, abartı elətdirib? Görsən, deməli hər il görüşmürsən, bu il gəldi, heç səni saymadı. Bu il getmədim də. Bu il Sarayda konsertinə getmədim. Nə qədər eyni anlamda müsahibə eləyəsən. Nəysə, sözüm onda deyil, amma tək türkəli müğənni deyil, bizim yerli bir müğənnimiz var, xanım müğənnimiz var ki... O, Xatirə İslamı deyirsən. Bəli, Möhtəşəm, bəli, çox bəyəndim, nə yalan deyim, dəhşət edəcəm. Əgər görüntümüz varsa, əslində burada var, tamaşaçılar var. Çox... Mən tanıyamadım Xatirəni. Mən də əvvəl tanımadım, çox yalan nə deyim. Yəni, bilməm ki, məsələn, bənzədirəm. Yəni, imic dəyişikliyi budur. İnsan imicini dəyişdirə bilib. Yəni, biz Xatirəni heç vaxt belə görməmişik. Bu tərzdə görməmişəm. Heç vaxt. Yəni, biri var, görəsən göz yaddaşına qala, bir də var ki, ümumiyyətlə, belə bir tərzini görməmişik. Amma yaraşıq deyərdim, çox fərqli görsənir. Məncə də çox yaraşıq, çox fərqli görsənir. Çox adam düzdür, Tünzali Ağayevay bənzətdi bunu. Mən şəhərlərdə oxudum, Tünzali xanımı xatırlatdı yazırlar. Amma Tünzali xanımı xatırlatsa da, xatırlatmasa da, Xatirə İslam'a bu tərz və onun arıqlığı mən deyim. Xeyli çəki atmağı, öz güvənini artırıb. Arıqlı adam həqiqətən öz güvənini artırıb. Öz güvənini artırıb və fikir ver, öz güvənini artırıb bu qədər cəsarətli bir qısa saçlı heç bir xatirə. Mənfi rəy yazan oldu mu? Mən durub bütün rəyləri oxumuram. Mənfi rəy nə etsə də onu yazacaqlar. Çünki nə qədər insan varsa o qədər zövq var. Nə qədər insan varsa o qədər fikir var. Sevənlər kimi sevməyənlər də var. Hətta bəyənib sevməyən varsa belə pisçilər yazacaq. Ona görə mənfi rəylərə heç önəm vermək amma lazım deyil. Amma yeni layihə üçün məncə belə bir addım atıb Xatirə İslam. Yeni bir layihə hazırlaşır. Onu məlumatsızam. Bəli, bəli, yeni bir layihədir. Yeni layihəsi olduğu üçün belə bir dəyişiklik eləyibdir. Amma mən deyərdim, mənə maraqlı. Yəqin ki, bu klip də ola bilər. Bəlkə də klip çəkilişindəndir bu görüntü. Amma düşünürəm ki,
tamaşaçılar bəyənib və bu işin də maraqla qarşılanacaq, maraqla gözləyirik. Görək sən necə bir... Mənə də maraqlıdır. Klip çəkilişidir mi bu? Samirə, məlumatın var mı ümumiyyətlə bu klip çəkilişindən? Yox, Samirə bilməz onu. Çünki paylaşılır, sosial şəbəkədə paylaşılıb. Yəni sən... Bu haqda daha ətraflı məlumat verəcəyik birazdan. Amma düşünürəm ki, həqiqətən də bu bəzi qurtlu insanlar yaraşana durub mənfi rəy yazmaqdansa, arada bir tərif də yağdırın. Reallıqdır çünki. Deyirəm, kaş bu yağan qar təkcə infeksiyalar yox, bu real mikrobları da öldürərdi. Vay, vay, kaş. Elə şov biznesi mikrobları da var, sənə deyim. Aysun, onların mikroblarını, mikroblarını öldürərdi. Yəni, bilmirəm, onları öldürərdi, mikroblarını öldürərdi. Hə, mikrobu biraz yüngül təsir edə bilər, amma onları öldürməyə inanmıram, mümkün deyil. Çünki mikroblar o qədər çoxdur ki, onların ölməsi üçün gərək hər gün qar yağa. Gərək hər gün qar yağa. Amma il 12 ümumiyyətlə düzəlməsi düşünürsən mi ki, şov biznesdə belə mikroblar azalacaq günü gündən? Azalsa mən sənə deyim, bizə də maraqsız olar. Açıq etiraf eləyək. Olmaq daha yaxşıdır. Nəyi danışarıq, nəyi müzakirə eləyərik. Təsəvvür et, hər şey idealdır, hər şey yaxşıdır. Və heç qalmaqal yox, atmaca yox, kimisə bostanı daşlamaq yox. Bir qədər maraqsız olar. Olmalıdır, amma həndəvərində, nənəmin sözü var, həndəvərini. Əndazəni keçməmək şərti ilə. Amma təəssüf ki, bəziləri əndazəni keçir. Nə sənətə hörmət qoyur, nə yaşa hörmət qoyur, nə staja hörmət qoyur. Başa düşürsən, bunlar çox önəmlidir. Ən azından biz, sıravi vətəndaşlar belə, ictimai nəqliyyatdan istifadə edəndə, bir yaşlı görəndə, bir xanım görəndə, bir hamilə qadın görəndə ayağa dururuq ki, gəlsin əlləşsin. Nəsə hamilə qadına qadınlar belə yer verir, nəinki kişilər. Çünki anlayırlar ki, etika deyilən bir şey var. Amma bu şov biznesdə belə bir şey anlayışlar yoxdur. Amma İsa, sözünə qüvvət bu ictimai nəqliyyatda istifadə edən zaman qeyd etdin ki, insan özündə Avropada olmuşsan, bir çox mədəniyyəti görmüşsən. Məsələn, bizdə böyük görən kimi yerindəcə durub yer verirsən də özünə yaşlıya və yaxud da özürsən, hamilə qadınlara. Amma Avropada və yaxud da qonşu ölkələrdə belə deyil. Heç Türkiyədə belə deyil. Türkiyədə. Mən çünki başıma gəlib bir dəfə Türkiyədə avtobusda gedərkən, baxdım yaşlı qadın gəlir, durdum ayağa yer verdim, mənə qayıtıb nə desə yaxşıdır. Mən qocalmamışam. Mən qocalmışam bəyəm, qoca sənin anondur. Mənə qayıtıb belə dedi. Şoka düşdüm. Düz deyə, indi belə bir şey biz alışmamışıq da. Normalda adam bir xoş söz görür. Hörmət xatirinə. Baxdım belə dedim, deyəcək bir söz bulamıyorum sana. Allah şəfa versin heç bir şey. Nə deyəsən belə insana? Yox, heç mən heç kəsə yer verməmişəm. Nə yalan deyim, heç Türkiyədə falan. Yox, yox, mən özümə asıl deyil yəni. Yox. Görəndə böyük özündən yer vermək lazım. Bizim bu genimizdədir, qanımızdadır bu. Yox, çünki mənə qədər görmüşəm, artıq əyləşən heç kim yer verməyib. Düşünmüşəm, yəqin mən niyə yer verməliyəm? Dedim, elə yəqin duraram, mənə də deyək ki, anondur qoca. Mən də elə də bir sənə. Aha. Gəl bura ki. Nəysə, davam eləyək. Burada xəbərlərimiz boldur. Deməli, bir xəbərimiz də var. Aha, vaxtımız varsa, Brilliant xanımla bağlı bir xəbərimiz var. Deməli, xalqın musiqi zövqünü formalaşdıran televiziyadır. Bəzən müğənnilərdən kimsə deyir ki, filan mahnı oxumasa dəvət etmirlər. Çörək pulu qazanmaq olmur. Amma biz böyüklərimizdən nələr eşidirik? Deyirdilər, mənim toyumda Əli Baba Məmmədov, Tələt Qasımov, Hacı Baba Hüseynov oxuyub. İnsanlar öz ev şənliklərinə onlar necə dəvət edirdilər? Çünki bu zövqü televiziya formalaşdırırdı. Toyda, şənliklərdə elə insanlar ifa edirdi ki, orada əsl sənət nümayiş olunurdu. Çox az məclis olardı ki, kimsə kənardan gəlsin. Bu, musiqilərlə öz zövqümüzü formalaşırdı. Bizim müğənniləri qoyaq qırağa. Jennifer Lopez belə gəlib toylarımızda ifa edib. Ajda Pekan, Tarkan, Sibelcan və digərləri. Müğənninin yeri səhnədir, toydur. Fərq etməz, səhnədə də, toyda da, konsertdə də tamaşaçılar baxır. Səhnədə qurbanları tək mən verməmişəm. 35 ildir həyat yoldaşımla səhnə həyatım üçün qurbanlar veririk. Elə də davam edir. Əfsuslar olsun ki, bu gün həyatsızlıq səmimiyyət kimi qələmə verilir. Azad ölkənin azad insanlarıyıq. Demokratik ölkədə yaşamağı öyrənməliyik. Demokratiya, demokratika hər mərzliyi, özbaşınalıq, istəyini danışmaq deyil. Gənclər böyüyür, onlar ailəsindən tərbiyə görür. Televiziya xalqın güzgüsüdür. Bu sözləri Brilliant xanım efirə çıxaraq geyimlərin qiymətindən, markasından danışanları qınayaraq, bu sənətə gəlmək istəyən müğənniləri
təhsil almağı məsləhət görürsən. Yəni bu Brilliant xanımın buradan da salamlayırıq sabah. Salamlayırıq dəyərli sənətkarımızı. Belə bir açıqlama eləyib. Oxudum əsrində dünənləri. Brilliant xanım bir şey anlamalıdır ki, mənə elə gəlir. Bu sözü deyir, sözü de adama ondan dərs götürsün. Yəni mən əminəm ki, Brilliant xanımın bu dediyi sözlərdən kimlərə ki ünvanlayıb, yəni o gənclər ki var, onlar heç Brilliant xanımı nə dinləyəcək, nə onun sözlərinə qulaq asacaq və Brilliant xanımın dediyi onlara vız gələcək və bu çox təəssüfləndirici bir haldır, etiraf eləyim. Brilliant xanım həmişə bir böyük kimi, bir pedagog kimi hətta mən deyərdim, çalışır nəyisə izah etsin. Amma Mirzə Ələkbər Sabir demiş ki, iki fayda. Yəni sadəcə Brilliant xanım deyir, yəni buradan alırlar, heç buradan almırlar da ki, buradan buraxsınlar. Qulaq asırlar be. Heç qulaq da asmırlar Brilliant xanımın dediklərinə. Çünki heç dərk eləmirlər Brilliant xanım nə deyir, nəyi demək istəyir. Bax, dərd bundadır, problem bundadır. Əslində gözəl mövzuya toxunub Brilliant xanım. Yəni kimə dediklərini də təxmin eləyirik. Çünki sonuncu cümlədə artıq burada deyir ki, Brilliant Dadaşova efirə çıxaraq geyimlərinin qiymətindən, markasından danışanları qınayaraq bu sənətə gəlmək istəyən müğənnilərə təhsil almağı məsləhət görüb. Yəni mən artıq bildim bu hansı verilişdə gedir, hansı verilişdə çıxan qonaqlardan gedir, hansı verilişdə çıxıb sifarişlə, yəni kommersiya məqsədli çıxan müğənnilər də olar. Yəni Brilliant xanım özünüzü yormayın, özünüzün səs tellərinə heyfiniz gəlsin, barmaqlarınıza heyfiniz gəlsin. Yəni mən əminəm ki, sizin ümumiyyətlə həmin kimlərə ki ünvanlayırsınız, onlara şərəf olar ki, Brilliant Dadaşova onlara bir məsləhət görür. Amma mən inandırım sizi, həmin insanlar dediklərinizi nə dərk edəcək, nə dinləyəcək, nə qulaq asacaq, deyəcəklər çevir-çevir. Bax, belə bir reaksiya olacaq. Çünki onlara sərf eləmir. Onlara heç maraqlı da deyil. Maraqlı da deyil. Onlara yani, heç maraqlı deyil. Xəbərin başını belə görsələr, anında da keçir. Onların öz dünyası var, onların öz dərrakəsi var. Onlar ayrı insanlardır. Onlar yad planetlilərdir, mən belə deyərdim. Əgər bir də planet olsaydı, onlar göndərə biyora. Onlara əlimizdə də bir fürsət olsaydı, imkan olsaydı, bir dənə planet götürərdik. Arendiyə götürərdik, göndərərdik həmin o müğənniləri ora. Mən deyərdim, elə özümüz gedək, onlar qalsın burada. Çünki biz azıq. Əslində o da məntiqlidir. Biz azıq, onlar yaxşı, daha çoxdur. Yaxşı, mən bu vaxtda bir araşdırma aparıram, görürüm elə bir planet keçər varsa. Başqa xəbərə. Elzə xanım da buradadır, onu anons edeyim ki, Elzə Seyidcahan artıq buradadır, hal-hazırda. Qrim otağındadır, yəqin bir neçə dəqiqədən sonra Elzə xanım yanımızda olacaq. Keçək növbəti xəbərə. Xoşqədəm Hidayət qızının doğum günü olub. Buradan əziz həmkarımızı, sevimli dostumuzu ürəkdən təbrik edirəm. Xoşqədəm xanım, sizə Allahdan can sağlığı arzu edirəm. Gül balalarınızın xoş gününü görəsiniz inşallah. Dünənləri sizin doğum günündən kadrları mən də izlədim. Çox gözəl görünürsünüz hər zaman olduğu kimi, çox möhtəşəmsiniz. Əsas o da hər zaman efirlərdə olun. Çünki həqiqətən efirə yaraşırsınız və gördüyünüz işlər göz önündədir. Həqiqətən də möhtəşəm bir görüntüdür. Bu görüntünü gördüm, mən şəxsən çox sevindim. Çünki öndə olan simaları hər zaman şər atırlar, şər böhtan atırlar. Çünki göz götürməyənlər çoxdur. Çox güclü qadındır. Amma buna baxmayaraq, həqiqətən də güclü olduğunu... İstənilən təxribatlara rəğmən ailəsini qorumağı bacardı, mən onu deyərdim. Yəni bu cür güclü olmaq hər qadına qismət deyil. Hər qadın bunu mümkün edə bilmir. Yəni o qədər ağır bir layihənin altında, o qədər ağır işin bir altında sən özünü bilirsən ki, səni axtarıram nə qədər çətin televiziya layihəsidir və 3 saat davam edən bir layihədə ayrı bir telekanalında layihə rəhbəri, aparıcı o qədər yükün altında bu qədər atmacalar, təxribatlar, söz-söhbətlərə baxmayaraq yəni o hətta Türkiyədə çalışan, Türkiyə televiziyasında fəaliyyət göstərən aparıcını belə üzr istətdi. Sən bilirsən də bu Türkiyədə çox çətin bir məsələdir. Hətta bunu Türkiyə aparıcıları, müğənniləri belə mənəm deyənlər belə bacarmır. Məhkəməyə kimi gedir, çatır. Yəni ondan sonra məhkəmə qərarından sonra amma Xoşqədəm xanım Bakıda oturub İstanbuldakı aparıcını üzr istətdirdi. Yəni öz nüfuzunu göstərdi. Əlbəttə bu hər qadının, hər insanın işi deyil. Amma Xoşqədəm xanım bunu bacardı və biz də ona görə fəxr edirik həqiqətən. Bir daha təbrik edirik Xoşqədəm xanım sizi. Təbrik edirik inşallah. Can sağlığı arzu edirik. Əsas can sağlığı həqiqətən. Can sağlığı olan yerdə gəlir Meyzə xanım. Və
biz də davam edirik. Eyni zamanda bir daha təkrarən bizə yeni qoşulan tamaşaçıları bir daha salamlayırıq və telefon nömrəmizi xatırladaq. 012 562 2123 zəng eləyib qaynar xəttə qoşulub, istədiyiniz mövzuya qoşulub, eyni zamanda qonağımıza istənilən sualı verə bilərsiniz və eyni zamanda digər nömrəmiz WhatsApp nömrəmiz də var. WhatsApp nömrəmizə fikirlərinizi yaza bilərsiniz. 050 271 65 78. Bundan başqa mən bilirsən ki, Elza xanım son günlər qalmaqalları ilə gündəmdədir. Yəni bu qalmaqallar bitmir. İstəyir xalq artistimiz şərəf ordenli, doğrudan karifeyimiz, sərvətimiz deyərdim. Flora xanım Kərimova ilə olsun, istəyər digər qalmaqallar, sosial şəbəkədə yayılan bu atmacalar falan falan, bu şəhərdən aktyoru Coşqun İskəndərov, balacası Coşqundur da. Rafael İskəndərov. İsa, çox özür istəyirəm, qısa fasilə ayrılaq, onsuz da fasilədən sonra qonağımız da gələcək, studiyamıza bütün suallar aydınlıq gətirəcək. Şam gözlərim bir qaranlıq dünyadır. Gündüz nə, gecə nədir, gözüm bunu anlamır. Kör olmuşam gözlərim bir qaranlıq dünyadır. Gündüz nə, gecə nədir, gözüm bunu anlamır. Bir canı bilirəm körləri sevməyirlər. Sadəcə acıyırlar. Mənsə köram körləri görməyə yox gözləri. Amma ki bacarırlar. Adamlar, işığı görə bilək, işığı bilək.
Bravo! Möhtəşəm. Möhtəşəmsiniz. Möhtəşəm. Elza xanım. Sabahınız xeyir olsun. Gözəl bir əsər. Həqiqətən də sabahı böyük bir əsər olsun. Çox sağ ol. Təşəkkür bildirirəm. Əlbəttə ki, musiqisi mənə məxsusdur. Sözləri Leyla xanım Əliyevaya və aranjman da bunu etdi. Tərlan bizim Məhəmməd Hüseynov. Yəni ki, kompozisiyadır bu. Əslində, yenə də deyirəm, hər zaman bunu deyirəm, kör adamlar, mənim şey, onlara gözdən əlillər deyirəm. Amma gözləri olub, bəsirət gözləri olmayanlara kör adamlar bəli, deyirəm. Ona görə. Səhnə davranışınız, yüngül bir hərəkətləriniz belə tamamlayırdı. Sanki bununla bağlı məşğul olmuşsunuz, yoxsa necə? Yəni, i̇çdən gəldi. İçdən gəldi. Mənə ümumiyyətlə, bu yaxında bir verilişdə oldum. Aha. Kazım Sifan verişində, AYB kanalının özəl şov. Hə, o verilişə sözün düzü heç özüm baxa bilməmişəm. Çünki evdə olmur bayramla əlaqədar. YouTube-da belə parça-parça baxmışam. Hı-hı. O mənə təşəkkürümü bildirir. Ümumiyyətlə, AYB televiziya kanalına, kanalına ki, bir-birinə rəngərək gözəl verilişlər olur. Sağlam rəqabət var. Dedim mənə ki, xüsusən mənə zəng vurdu Ezi xanım. Əvvəl təbrik elədi ki, veriliş çox bəyənilib. Sonra dedi, Ezi xanım, siz sözün əsl mənasında artistsiz də. Yəni necə ki, Jennifer Lopez deyilə bir səhnədə bir şov yaradır. Siz deyir, ekspromt olaraq o mahnıları hər birini necə yaratdınsa, mən istəyirəm sizi bir daha təbrik edim ki, siz artist sözün əsl mənasında. Artistdə deyir, hər şey cəmlənir. Həm müğənnilik, həm rəqslik, həm oxumaq, bəstəkarlıq. Ümumiyyətlə, məndə elə ailəmizdən uşaq vaxtı harasa gedib gəlirdik bir toya. Evə gələndə qonşular Siyəzən şəhərində, yəni doğulmuşam. Yadımda da 5-6 yaşlarım olanda, yadımda idi, belə bizim qonşularımız var idi. Hərəsi bir pəncərədən baxırdı həyət evi. Mən də ora gedəndə o yaşlı qohumlarımızın kiminsə maraqlı oyunu olurdu. Onun dilini elə bir oynayırdım onun dilinə. Deyirdilər, misal üçün, Qacı dayı necə oynayır? Mən onun dilindən oynayırdım. Məsələn, deyirdilər ki, Fələnkəs xala necə oynayır? Onun dilindən rəqs edirdim, gülürdülər. Bir də Mehriban bacımdan anam elə bir bizə rəqs qurmuşdu. O, mən oğlan olurdum, oğlan. O da qızda gəlmiş, rəqs qurmuşdu. Biraz mən bayı necə deyərlər, biraz şeydim də belə hərəkətli idim. Ona nə deyirlər? Uşağın hərəkətli uşaqlara. Oğlan kimi qız deyirlər də. Yəni belə bəli, gümra, belə güclü. İndi ona nəsə bir adı var. Bizim Səmərğa da deyirik onu hərəkətli uşaqlara. Hə nəsə hiperaktiv. Hiperaktiv uşaq olmuşam hə. Sonra onu qururduq. Mən oynayırdım oğlan rolunda. Çünki qardaşımız yox idi. Sonra elə rəqsi çox sevmişəm. Əvvəllər rəqsə qoymadılar da qızlar. İdmanı çox sevmişəm. İdmana getsəydim, mən doğrudan da çempion olardım. Sevirdim idmanı. Məsələn, güləşi çox sevirdim. Oğlan boksu çox sevirdim. Hətta məktəbdə mənə boksör deyirdilər. Döyürdüm oğlanları. Deyəsən, bu idmançı olduğunuzu uşaqda bilirlər. Ona görə sizinlə güləşirlər. Söz güləşinə çıxırlar bir çoxu. Ona görədir mən belə başa düşürəm. Kim baxırsa, Elza xanımdan söz güləşinə çıxır. Bu arada, bu nədir Elza xanım? Amma mən də yaxşı pis güləşmirəm. Elə onu deyirəm de, siz də pis güləşmirsiniz. Mikrofona kimi çırpıb gedirsiniz. Bu nədir belə qalmaqallar ətrafınızdan əl çəkmir? Yəni bütün yan yörəniz qalmaqaldır. Sağa dönürsünüz qalmaqal, sünə dönürsünüz qalmaqal, düz gedirsiniz qalmaqal, arxaya dönsəz də qalmaqal. Bu nə baş verir bu qalmaqalların ətrafından çıxa bilmirsiniz? Yəni bir burluğuna düşmüsünüz sanki. Yəqin ki mən bilirsiniz necə? Yəqin bu hadisələri mən niyə hiss etmişəm. Bu hədəfləri mən hiss etməsəydim o şeiri yazmazdım da. Yəqin ki bu şeiri yox, şeirləri. Əslində bütün şeirlərimdə bu həyatda olan hadisələrə hər birinə cavab var. Misal üçün, mən zamanında yazmışdım, tikim sizin ağzınızı qırx ayaq kimi. Hər kəs gülürdü. Yəni onu mən 2014-2015-ci illərdə yazmışdım, 2016. Amma sonra pandemiya gəldi. Hətta biz Çində belə gördük ki, bir xanımın maskası taxılmamış, onu ağzını bağlamışlar, əl qolunu tutmuşlar ki, ağzını bağlamalısan. Aha. Maska taxmayan insanlara cəza verdilər. Bəli, hətta nəinki ağızlarını, burunlarını belə bağlatdırdılar, bir göz görünürdü. Bütün dünya, bəşəriyyət bunu etdi də. Yəni Ezra Seyçanın şeiri görünür, özünü necə sübut etdi. Və yaxud da mənim bir şeirim var ki, bir əlim dalımda, bir əlim qabağımda. Sən həmişə varsan yanımda, yadımda. Yəni mənim yanımda, yadımda hər bir zaman mənim ağlım, gücüm, qüvvətim, qeyrətim, namusum. İnsan papağını niyə tutar? Papaq başdan qaçmasın. İnsan balağını niyə tutar? Paltarını külək qaldırmasın. Və insan əlini dalında, qabağında niyə tutar, arxasını? Özün tutar, özün qoruyar. Yəni, qarşıda o qədər insan üçün gözəl təəmlər var ki,
bilmirsən o təmini sən dadacaqsan, amma bilmirsən sən cəhənnəmdə olacaqsan, cənnətdə olacaqsan. Yəni bizim biz üçün həyatda hər şey ola bilər. Var, dövlət, zənginlik ola bilər. Asanlıq mesajlar var. İsa fikirləşmə. Eza xan mən baxmışam, dəfələrlə şeylərə oxumuşam. Xüsusi mesajlar var. Və arxanı sən bir əlin arxanda tutmazsan. Bizim bu sərkərdələrimiz kinolara baxır. Məsəl üçün Babək filmi, Dədə Qorqud filmidir. Yəni ki, Qatır Məmməddir. Ümumiyyətlə, çox da hətta bu dəqiqəndə biz Türk seriallarına baxırıq, Abdülhəmid. Bəli, Sultan. Görün onu, Sultan, onun ailəsində, görün onu, bacısının əri, öz oğlunun əri. Belə bacısı. Bacısı, o bir əli dalında, bir əli qabağında. İnsan arxasını görməsə, onun arxasında nələr çevirirlər. Əgərsə, Süleyman peyğəmbərlərdən tutmuş bütün bu Topal Teymurlardan, hər kəs, bütün İskəndər sərkərdədən tutmuş bunlar... Dünyanı fəth edənlər, onları kimlər yıxdı, onların yanı, arxasından iç çevirənlər, onların güvəndikləri, inanıblar arxasından. Həmşə olur, yerdən vurulsun. Ona görə mən buna öz şeirində demişəm ki, mən arxamdan namərdin təpiqini buraraq sındırmaq. Şükür Allaha, indi bugünə qədər arxamdan namərdlərin təpiqlərini vururam, sındırıram. Yəqin bu elə özü bir güləşdir. Güləş deməkdir də bu, güləşirəm, söz güləşidir, sənət güləşməsidir. Yaxınızdadır mı həmin o şəxslər, axırda o iş görənlər, anınıza tutub vurursunuz? Yəni, yaxın qohum mu deyim, həmkarlar mı deyim? Qohumlar deyəndə ki, mən qohumları Allah verir. Onu seçmək olur. Dostları isə, sizi kimi dostları isə ruhuma uyğun. Yəni, dostlar nə deməkdir? Haqqı danmayanlar. Əgər mən bugün səhv addım atsam, İsa həmən mənə axşam zəng vurar, Ezdi xanım, sizə bunu yaraşdırmadım. Nəcə bunu etdiniz siz? Nə səbəbə bunu etdiniz? Hələ ki, şükür Allaha mənə bu sözü deyib. Bəzi özümə dost bildiyim insanlar deyiblər mənə ki, Ezi xanım, siz bunu niyə etdiniz, sizə yaraşdırmadım və mən ona açıqlama verirəm. Görürəm ki, o özü də mən deyəni deyir, amma haradasa indi o da gənc deyir, o da məndən açıqlama gözləyir, deyir, hə, mən bunlarsına fikir verməmişdim. Mən sizi başa düşürəm, amma siz belə şeylərə fikir verməsəz, yəni ki, yaxşı olar. Mən sizə görə fikirləşirəm ki, axı siz... Siz Elza'sınız. Həmişə siz Elza öz pakılığınızı, öz həlimliyinizi qorumusunuz. Yəni, hərdən sizi nəsə özündən çıxardanda Zaurun bir yaxşı sözü var ya, sən Elzalığından kim çıxartdı səni? Məni hərdən Elzalığından çıxardırlar. O da məcbur, onu etməsəm olmaz. Necə olursa onu? Onu etməsəm olmaz. Çünki onu etməsəm, məni sevən, Elza sevərlər var ha. Bax, onlar həmən an iflic olarlar, həmən an onların... beyinlərinə qan sızar, həmən an onlar intihar edə bilərlər, həmən an onlar bu şəhərdən, ümumiyyətlə, buradan köçüb gedə bilərlər. Çıxanda necə olursa, Ezi xanım, necə bir tərzdə olursunuz? Məcbur olaram, həqiqəti deyirəm. Özümə həqiqəti deyirəm. Zərər yetirə bilərsiniz də qarşı tərəfə? Qarşı tərəfə zərər yox, əslində... Sözlə məhv edə bilər, mən belə deyirəm. Özümə zərər yetirirəm, çünki özüm ki, o... Mələkliyimdən çıxıram və mələklər həmişə belə üzündə yürüsürəm, məsumluğumdan belə çıxıram doğrudan da. Sonra fikirləşirəm ki, demək, hər kəsi öz silahı ilə vuranda, demək, o mən deyiləm, o insanın, o qarşımda olan insanın etdikləridir ki, məni haradasa hərdən həqiqətləri deməyə məcbur edir. Aynar oğluna keçirsiniz də, Türklərin bir sözü var, deyir, mən aynayam, hər kəs məndə özünü görə. Ən əsası idmana məşğul olmasa da, nakaut salmağı çox gözəl bacarır. Elə o nakautdan demişkən, bu Elgizin verilişində, salamlayıram buradan Elgizi də ARB kanalı. Burada ARB kanalı, ARB kanalı Fuhanidir. Elə onu demək istəyirəm ki, orada bizim dəyərli sənətkarımız, mən ona Sərvət adlandırıram, Flora xanımı, bizim sərvətimizdir. Onunla bir qalmaqalınız oldu. Qalmaqaldan sonra sizin ondan üzr istəməyiniz çox Elza sayağı oldu. Yəni, bu üzr idi, üzr deyildi. Düzdür, saytlar bunu Elza Seyidcahan, Flora Kərimovadan üzr istədi başlığı kimi yazdılar. Amma üzrün özü tamam Elza sayağı bir üzr oldu. Dediniz ki, mən Flora xanıma o sözləri, o şərhlər yazıldığına görə ondan üzr istəyirəm. Belə bir fikir bildirir, səhv etmirəmsə. Bu formadaydı mı fikriniz? Bu üzr idi mi, yoxsa mən bunu üzr kimi tam qəbul edə bilmədim? Yəni, bu üzr idi ya üzr deyildi? Bu üzr özündə nə daşıyırdı? Bilsiniz, mən ümumiyyətlə istəyərdim ki, danışa bilərəm, yəni ki, danışmağa sözüm də var. Çox da yəni ki... Dilim də var, deyəcəyim. Mikrofonu biraz yaxına zəhmət olmasın. Yəni, danışa bilərəm, bu suala da cavab verə bilərəm. Ancaq mən... demişəm ki, mən bugün necə özümü qoruyuram,
özümdən də çox, özümü əslində qorumuram. Özümü mən xərcləyirəm sizlər üçün, kanallarımız üçün. Yəni ki, reyting qurbanları deyə bilərlər mənə, amma şükür Allaha mən hələ qurban getməmişəm də. Qurban istəməzdim, getsinlər mənə görə də kimlər. Fikirləşiblər ki, yəni bəlkə də biz Elza burada fürsət düşüb əlimizə. O kino var, Babək Xürrəm dedi ki, Qazan xan çağırırlar. Dedi ki, mən böyrək gələcəm, mən tutacam saqqalından, sən də qılıncı vur boynundan. O fürsətlərdən şükür Allaha kimlərsə istifadə etmək istəyib, amma mən o fürsətdən çox alnı açıq çıxmışam. Amma mən bu günləri özümü qoruyuram, amma özümdən də çox istəyirəm ki, Flora xanımı qoruyum. Yəni ki, onu qoruyuram, onun sənətini, onun şəxsiyyətini, onun yaradıcılığını, onun keçmişini, bugününü, gələcəyini. Yəni o orada söz söhbət oldu, orada da qaldı. Yəni mən də elə müsahibə vermişəmsə, nə başa düşmüsünüzsə, başa düşün, düşüncələrinizə də hörmətlə yanaşıram və o mövzunu bağlamışam. Yəni hər hansı bir kin, küdurət qalmayıb. Heç bir, nə gözəl, heç, nə heç gözəl. Bir məndə kin, küdurət də heç vaxtda, heç kəsdə qalmayıb, nəinki indi bugünkü gündə bizim canlı əfsanəmizdə. Lap ola bilər ki, ya, mənə qarşı eybi yox, haqsızlıq indi nə olub, nə olmayıb. Yenə də hər şey mən gözəl surətdə o mövzu bağlanıb və necə ki deyirsiniz ki, mənə qızım dedi, evdə də mənim anam, mənim yəni ki 76 yaşında anam var. Allah ömür versin, Allah ömür versin. Bir də görürsünüz ki, hə, anamdır da, nə isə misal üçün, elə söz deyir ki, deyirəm, mama, oxudan mama, belə deyil, elədir. Yəni belə bir səsimin bir tonu da qalxır və anamla danışıram belə elə. Yəni ana həmişə insan öz övladını bağışlayır. Deyir, evladım da, mən də anayam. Mən necə öz övladıma mənə qarşı bir, yəni ki... Səhv edəndə, sərt danışanda. Yəni anaya həmişə ürək partlayar, ananın ürək partlamaq dərəcəsində vaxt gəlir. Evladı ona sərt danışanda. Hətta müqəddəs kitablarda da var ki, ananıza ey belə deyəndə, ey, səsiniz o böyük bir günahdır da. Ona görə necə ki mən evladımı bağışlayıram, anam məni bağışlayır, yəqin ki mənə qızım deyir, o da orada mən artıq necə deyərlər, nəyi dedimsə də o da məni yəqin ki bağışlayır. Onda belə bir tərəfdən yanaşaq. Deyəcə xanım, Flora Kərimova olmasaydı, başqa biri olsaydı onun yerində, bəli, belə bir yanaşma, belə bir cavab verərdiniz yoxsa yəni, yox, belə tez bir zamanda bağışlayar? Aha. Başqa cürə cavab verərdim. Məhkəməyə qədər gedə bilərdi. Yox, mən məhkəmələri istəmirəm ki, yəni ki... Çünki ağır bir ittiham idi, yəni siz hələ orada çox səbirli idiniz, yəni mən baxdım dəfələrdə. Mən yenə də deyirəm ki... Belə geçsə sən gedəcəksin məhkəməyə. Analar məhkəməyə verilmir heç bir zaman, onu dedim də. Və mən bugünkü gündə hansı ki sosial şəbəkələrdə artıq o günləri mən papağım barədə bir yazı mənim üçün çıxmışdı. Mən 102-yə müraciət etmişəm. Bilirsiniz ki, mən bir arada mənim şeirlərimə tərəf təkrami sözlər edən bəzi məsxərə tipli çıxışları mən 102-yə şikayət etdim. Cavablarını da layiqincə aldılar. Bundan sonra da kimlərisə vermisiniz polisə? Bəli, mən verdim. Bəli, sizin şeirlərinizi fərqli sözlərlə yazıb sizin adınıza çıxardanlara. Bəli. Nə vaxt olub bu? O elə televiziyada verilişdə olmuşdu. Yəni bizim sənət dostumuz idi. Sənət dostu adlandırırdı onu. Artıq bugündən bilməm indi o məni nə adlandırır və mən onu şikayət etdim. Bu meyxanaçı Vüqardan mı söhbət gedir? Yoxsa yəni istəməzdim adı çəkmək. Ondan mı gedir söhbət? O qismdə, bəli, ondan başqa olmamışdı. Bəli. Oldu yox, sizin bəzi şeirləri hətta bəli, olurdu. Polisə verdim, bəli, polisə müraciət etmişdim. O da artıq lazım tədbirlər görüldü. Lazım tədbirlər görüldü. O istəməzdim o söhbətə də gedim və bu yaxında da yenə Aygün xanım, ölməz Aygün xanımın bəylərin dəfn mərasimində çox qəribə bir hadisə oldu. Mən ora getdim dəfn mərasiminə. İndincə mənim həyatımda belə bir şey baş verməmişdi. Düşdüm maşınla, Stili Samir ilə getmişdi. Yəni o getmək istəyirdi, o gətirdi maşınını qoydu bizim evin yanında, mənim maşınla getdi. Maşından düşən kimi qapı bağlandı və yoldan da bir dənə xanım gedirdi, əlində çiçəklər. Dedim, hara gedirsiniz? Dedi, Aygün xanım dəfninə gedirəm. Dedim, gəlin oturun maşına, sizi aparım. Mən də çaşıb evlərinə getmişdim, Mədəniyyət Sarayında dəfn bildiyimiz kimi. Düşən kimi qapılar bağlandı, açarım qaldı maşında. Təsəvvürsüz, maşının açarı qaldı, içəridə qapılar bağlandı. Və bizim burdan polis əməkdaşlarımızı fəxr edirəm ki, bizim belə polislərimiz var. Tez yaxınlaşdılar, İzzi xanım, nə oldu, maşını burada saxlamaq olmaz. Mən də maşını istəyirdim qabağa aparım. Dedim, mənim qapılar bağlandı, açar qaldı içəridə. İnanmadılar mənə, dedilər, ola bilməz. Adam ürək apar, mən də başımı gəlir. Təsəvvür edirsiniz, getdim dəfn mərasiminə, fikirləşdim,
İndi mən gələnə qədər polislərimiz mənim maşınımın qapısını açarlar, çiningər gələr açar. Bunlar inanmıyorlar. Elə bir mən zarafat etmişəm. Deyirlər belə bir Grand Cherokee maşını nətər yani belə oldu. Gəldim, çıxdım indi. Dəfindən indi qəbristanlığa getməli, torpağa tapşırmalıdır yani Aygün xanım. Bir musiqiçi sənətkarımız var, Kemalə xanım. Qadın toylarında hər bir zaman zəb alətində. O gəldi, yaxınlaşdı mənə, Eza xanım, aparım sizi, hara lazımdır? Lalə xanım Məmmədova oradan, yəni sənət dostlarımızın orada yenə də birliyini gördüm. Dedi, yox da necə, yəni Arzu xanəndə bizim qızımız var. Dedi, Eza xanım, gəlin sizi aparım, bizim yolu narahat olmayın. Dedi, niyə burada dayanmışsın? Dedim, maşınımın qapıları bağlı. Evdə başımıza gəlmişdi, maşında benim hadisə ilə. Dedim, ki, sonra həmin polis əməkdaşımıza dedi ki, biz sizi aparıb gətiririk. İstəyirsiniz çilingər çağıran, istəyirsiniz biz sizi aparaq evdə zapasda o ehtiyat açardı, götürün gəlin. Mən gördüm ki, bu sənətkarımız mənə dedi, dedim elə mənə xoşdur. Bugünkü gündə bu sənətkar xanımımızla mən yol gedib gələcəyəm. Oturduq Samirlə, stili Samir gəldik evə, açarı götürdüm, qayıtdım. Getdim maşına, açdım, oturdum. Hadisələr də Eza sayağı başlayıb. Təsəvvür edirsən, İsa. Mən yenə də bunu dedim ki, Aygün elə bil ki, bu Aygünün məni qarşılaması oldu. Ki, düz eləmişsən, papağınla gəlmişsən, nə yaxşı sən belə gəldin. Mən yenə gəldim ora. Bir mədəniyyət sarayının qarşısına baxanda sanki Aygün bəylərin orada abidəsi gözümün qarşısına canlandı ki, vaxt olacaq, burada Aygün bəylərin abidəsi olacaq. Bax, özüm-özümlə danışdım, biraz Aygünün ruhu ilə danışdım orada. Dedim, bu nə məsələdir, hamı getdi, Eza qayıtdı bura. Maşın tək burada, bir yaxdan burada bir böyük maşınlar var idi, insanlar qaynaşırdılar. Amma mən qayıtdım, gəldim, özüm-özümlə qaldım, maşın və Aygün bəylərin ruhu ilə qaldım. Bax, çox belə bir qəribə bir hadisə baş verdi də. Və nə danışdınız onun ruhu ilə Eliza xanım? Onu danışdım ki, mən orada onun abidəsini gördüm. Bir onun bir də sağlığında bunu gördüm ki, Zeynəb xanım Xanlarovanın abidəsi öz sağlığında, öz abidəsini Zeynəb xanım açılışına etsin. Və bütün xalqı ilə Zeynəb Xanlarovanın. Çünki Zeynəb Xanlarovaya bu yaraşır. Zeynəb Xanlarova zamanında heç kəsin edə bilmədiyi bəli. Ki, yaxşıları Azərbaycansın yetərincə edib. O ölkələrə konsert verməyə gedəndə ora diplomatik hadisələri həll edirdi. Sovet keçmiş Sovetlər Birliyində. Bəli, bəli, Rəşid Behbud da var idi. Müslüm Maqamayev da var idi. Amma bu iş missiyasını daha çox Zeynəb xanım çiyinlərində daşıyırdı. Və Zeynəb xanım səhnəyə yenilik gətirdi. O sərbəst hərəkətlər, bugünkü gündə onun oxuduğu mahnılar bir məktəbdir. Orada Leyli Məcnun, təsniflər, muğamlar və yeni janrda Ələkbər Tağıyevin mahnılarını gözəl-gözəl bizim fərqli ölkələrin ilk dəfə yerə oturan Zeynəb Xanlarova olub. Evdə, yerdə bardaş qurub oxuyan Zeynəb Xanlarova olub. Sonra biz Aylım Qasımov, bizim dünya şöhrətli xanəndəmiz qarşısında, hər zaman sənətinin qarşısında, özünün insan şəxsiyyətinin qarşısında baş əymişik. Alim müəllimi qınayanda hamısı və Zeynəb xanımın videolarına baxanda deyirlər, bu normaldır, bu olmalıdır. Və zamanında sonra, necə deyərlər, alim müəllimi Allah xalçanın üstündə onu göylərə qaldırdı. O bardaş qurma. Amma onun da zamanında çox daşlar atıldı, hətta onun öz müəllimləri tərəfindən. Amma mən bugünkü gündə çox addığım addımlara çox əminəm, çox arxayınam və tərbiyəmi də, əqidəmi də, keyfiyyətimi də çox gözəl bilirəm. Xəmrim nə ilə yoğurulub, onu çox gözəl bilirəm də mən. Eliza xan, bax, mənə maraqlıdır. Sizin öz fəlsəfəniz vardır, dünyanız var. Bax, dediniz ki, iki dəfə, məsələn, Aygün bəylərlə vida mərasiminə gələndə onun abidəsini gördünüz və onun ruhu ilə danışdınız. Aygün bəylərin ruhu ilə nə söhbət, nə dialoq oldu aranızda? Bax, mənə maraqlıdır. Bilirsiniz necə, bu ki, mən artıq orada gördünüz onu, yəni ruhunu gördünüz. Mən gördüm və artıq mən evə gəlib açarı götürəndə həmən gördüm ki, Aygün xanımın dəfinində dediyim sözləri yox. Mən orada bütün mikrofonlar mənə axışdı və mənə müsahibə götürdülər. Demədilər ki, Eza Seyidcan Aygün xanım haqqında sözlərimə də nəyə yazmışdılar ki, Aygün mənə həmişə böyük kimi çox hörmət edir. Yəni, özümü tərifləyirəm də sanki. Və deyilər ki, Eza Seyidcan vida mərasimi belə gəldi. Artıq bu mesajı verir. Siz onu artıq evdə oxudunuz həmin o xəbəri? Mən artıq maşında gedəndə gördüm ki, mənim papağımdan, eynəyimdən yazırlar. Və Aygün bəylərdən yox. Və mən də fikirləşdim ki, bildim də bunun ardına gəlir. Artıq bəziləri, o saqqalını sən tut, qılıncı mən boynuna vuracağım, istifadə edəcəklər. Və mən ama elə Aygünün, gördüm ki, orada Aygün son konsertini, dəfin mərasimi günü verdi. Mən buradan Suraxanın icra başçısı, Əziz müəllim başda olmaqla və Heydər Əliyev fondu təşəkkürümü bildirəm.
Kemalettin Məlim bizim nazirimizdir də, onun ailəsi şəxsən gəlib onun evladının yanında oturmağı, bu böyük bir dövlət tərəfindən dəstək idi, qayğı idi. Və onun qızı, baxıram onun gözlərinə, ki, necə Aygün oxşayır, təmiz ruhu, onun gözlərində bir o qədər suallar var ki, o qədər həyat sualları var ki, o uşaq belə baxır, bir misal o sualların hansına necə cavab verəsən ki, o itkini o gözlərində deyir və yaxud da ki, həmən günü deyirlər 26 dekabrda Aygünün son konserti oldu, yox, Aygünün son konserti oldu dəfin mərasimində. Sonda həkimlər mahnısını oxudu və onunla da izdihamla o getdi və mənim elə videomda da var, son vida mahnımı paylaşdılar həmən günü Aygün xanım, Zümrüt xanım bir parça paylaşmışdı TikTokda, hamı onu paylaşdı. Düzdür, mənim mahnımı oxumasa da, həmişə o mənim mahnılarıma deyirdi ki, mən sizin mahnılarınızı sevirəm, bir gün oxuyarıq sizin mahnınızı, amma son vida mahnımdan bir parça elə oxuyub ki, onu heç kəs elə oxuya bilməz. Yəqin ki, indi rejissorumuz onu səsləndirir. Sonuncu konsertində getmişdiniz, ən son? Sonuncu konsertində mən getməmişdim, amma 40 yaşı olanda Aygün bizə zəng vurdu ki, Ezi xanım, ad günümdür, sizi dəvət eləyirəm Şüvəlana. Və mən getdim, fikirləşdim ki, böyük bir qonaqlıq olacaq, çox adamlar bura dəvət oldu. Mən gördüm ki, çox az adam var və bir masada da Aygün Səmədzadə, Allah canını sağ eləsin bizim gözəl bəstəkarımız, Nailə Mirməmədili, Allah ruhunu şad eləsin, bir də mənim bəstəkarlardan məni dəvət eləmişdi. Valla bilməm, Gövhər Həsənzadəni də çağırmışdı, yoxsa yox, nəsə bir qadın bəstəkarları. Dedi, Ezi xanım, mən nəsə yenilik eləmişəm musiqidə, notda, ona bir baxın, mənə halallıq verin, fikrinizi verin də. Hətta Aygün xanım Səmədzadə ilə də belə öz aramızda danışdı. Həmən gündə Aygün xanım orada məni götürdü, getdik bu zonaya evlərində, dedi, gedək qonaq qal bizdə. Orada yatdım onlarda, yəni ki, tarixi bir gün yaşadıq da, yəni Aygün bəylərin sayəsində ikinci tarixi gün də mənim orada maşınımın elə olmağı. Yəni, o unutulmayacaq heç bir zaman. Çox üzr istəyirəm, sözünüzü bu yerdə kəsmə olacaq, qısa fasilə ayrılaq, fasilədən sonra dərhal studiyamızdayıq. Çok çetindir sizi hemşe sevmek. İnsanlar, çok çetindir sizi hemşe sevmek. İnsanlar, çok çetindir.
Bravo. Möhtəşəm. Möhtəşəm. Həqiqətən möhtəşəm Sezə xanım. Bəli, çox sağ olun. Bu insanları sevmək bu qədər çətindir. Bəli, indi bu da axırda yəni zurna səsini niyə görə tək saxladım? Bu da sur səsidir. Quran-Kərimdə də yazılıb ki, axırda o sur səsi gələcək. Orada hətta anaların bətnində olan körpə uşağın onun səsinin əzəmətindən, onun səsinin hikmətindən körpə, ana bətnində olan körpələrin saçları ağaracaq. Saçları ağaracaq Quran kitabda. O sur səsi gələcək ha. Onun səsindən, yəni ki, dayı, nə deyim ki, ana bətnində olan uşağın, körpənin saçları ağaracaq. Bu oxumuşam öz dilimə. Və yaxud da onu zurna səsində, yəni bizim dövlətimizin birliyi, yəni ki, dəmir yumruq. Özü bunun sözləri də Leyla xanım Əliyevandır, insanlar. Sözlərin fəlsəfəsinə baxın. Yəni, sözlər məni məcbur elədi ki, belə musiqilər, kompozisiya, bəstəyə və ehtiram Hüseynovun burada səsi insanlara deyir, insanlar çox çətindir sizi həmişə sevmək, ancaq hərdən olsa da nə asan nifrət etmək. Yəni, doğrudan da mən bu hadisələr yaşayıram, mən yazdıqlarınızı yaşayırsınız, bilmirəm, ifa etdiklərinizi. Mən sevirəm, mənə qarşı yəni, haqsızlıq edən insanları həmişə sevmişəm və sevəcəyəm də. Təmənnasız sevəcəyəm. Necə ki, insan vətənin sevir, ananı sevir, evladı sevir. Yaradıcılıq da bir evlad kimidir. Və bizim, bizə dəyərli olan şəxsiyyəti insanlarımız da, onlar da bizə elə bir anadır, evladdır, vətəndir. Və mən demək istəyirəm ki, mənə hərdən o söz mənə acığıma gəlir ki, mənə deyirlər ki, səni burada başa düşmürlər, sən xaricdə yaşasaydın, sən belə olardın, sən çıx köç gedib buradan, özü mənə tez-tez bu sözləri deyirlər. Onlara deyənlərə nə demək istəyirsən, həmin insanlara? Sənət adamlardır, əsas həmkarlarınızdır, sənət dostlarınızdır. Əsas bunu mənə sənət dostlarım deyir, heç mənə dəstək olan xalqımız, yəni ki, ağzında kəsini gətirib mənə təmənnasız verən, mənim yaradıcılığıma dəstək olan, həyatda mənə yanımda olanlar. Onlar mənə demirlər, deyirlər, Eza, sən Azərbaycana lazımsan, Eza, sən Azərbaycanı... Sizin cavabınız olur, Eza xanım. Mən onlara deyirəm ki, əgər məni verilişə çağırırlar, yalvara-yalvara. Özü deyir ki, sizi burada başa düşmürlər. Deyirəm, əgər sən məni başa düşmürsən, sən mənim burada nə azlarım var. Üzür istəyirəm, üzdür. Düppələm düz. Mənim, gəlsə özünüzə bax, mənə bax. Sən məni yaşda olanda, siz özünüzə baxın, mənə baxın. Siz məni yaşda olanda, məndə olan nailiyyətlər, yarı-bayarsız sizə var idimi? Və yaxud da ki, demirəm, onları da qınamıram. Onlar bəlkə mənə istədiklərindən deyirlər. Amma artıq mən bu sözdən... Təngə gəlmişəm. Elza Seyidcahan, qeyradi Elza Seyidcahan, maraqlı Elza Seyidcahan, gözəl xanımsız. Bir dənə söz var. Adımız var da, yəni, əməkdar artist, bəstəkar müğənni Elza Seyidcahan. Daha demirəm ki, o bravo adlarımı sayıb ki, bu burada. Elə deyim. Asıl maraqdan çıxmışıq biz. Çox özür istəyirəm. Biz dəfələrlə söhbət düşür, sizdən bağlı nəsə müzakirə olunur. İsa ilə dəfələrlə o haqda danışırıq. O deyirlər, Elza xanım, geyimi ilə daha çox gündən. Valla o söhbət deyil. Biz xatırlayırsan, İsa ötən verişlərimizin içəsində mövzu açılıb. Öz cibindən təmənnasız konsert verən hal-hazırda yeganə sənətkarısınız. Həqiqətən də, yəni, reallıqdır da, Aysa. Yəni, öz cibinizi ziyana da geçsiniz, eləyirsiniz. Niyə? Çünki əsli sənət adamısınız. Bugün elə ziyanda mənim bütün üzrəmə ziyanət əşyalarım hamı mənim bankdadır. Heç mənim onları aqibətdə nə olacaq? Mənim bütün evimdə olmaq. Niyə qoymuşsunuz banka? Çünki mən bu mahnılar yazıram, bu aranjımanlar. Siz təsəvvür edin, bu mahnılarla mən toy tuta bilirəm. Heç vaxt. Amma mən bu mahnılarla sənətimi qoruyuram. Mən bu mahnılarla yeni nəsə deyirəm sənət baxımından. Bugün mən radioda bura gələndə, radioda Natəvan Həbibinin bir ifasına sevda nədir ki? Bəli, çox gözəl mahnıdır. Mən istirahat etdim, fikirləşdim. Natəvan Həbibi bizim sənətimizdə öz yolu, öz ifası, öz nəfəsi. Məsələn, o mahnını başqası oxusaydı, heç vaxt elə mən bəyənməzdim. Natəvanın öz boğazları, öz yanaşması. Mən fəxr elədim. O mahnı ilə ola bilsin, yəni ki, bəlkə indi bir az toyda musiqiçilər... Natəvan da heç toy üçün mahnı oxumur. Yəni ki, amma sənət üçün biz çalışırıq ki, bizim sənətimizdə bizə qoyub gedən Vaqif Gərəzadə məktəbində o şərəflə davam etdirir. Bugünkü gündə mən Arif Məlikov məktəbini, Faiq Nagiyev mənim ilk müəllimim olub bəstəkarlıqdan. Yəni, orada yanaşı bəstəkarlıq kafedrasında bizim mənim... Yəni ki, mənim peşəmdən Arif Məlikov olub, ancaq mənim başqa fənlərdən İsmail Hacıbəyov, Akşin Əlizadə, Ramiz Mirişli, Afaq Cəfərova, yəni ki, Xəyyən Mirzəzadə bizim müəllimlərimiz imtihanda, bizim imtihanımız bəstəkarlıqdan imtihan, hamı müəllimlər oturur, onların tələbələri bir-bir bir konsert verir.
Yəni ki, mən müəllimim necə? Yəni ki, mən müəllimimin sözünü mən əlimdə şuartışmayım. Mən 2018-ci ildə konsertimi edəndə Arif müəllim ağır xəstə idi. Və Esma xanım gələ bilmədi konsertə. Yəni konsertimdir ki, mənim müəllimim Arif müəllim gələ bilmədi. Bütün heyvanların qorunmasından tutmuş, ezvə yetdilər, kağızlara verdiyim konsertə qədər Əminə xanım nəvəsi ilə gələrdi mənim konsertimə. Və xoş sözləri də mənə onun həyat yoldaşı Esma xanım deyərdi. Mən bu konsertdən sonra elə gəlirdim, konsertdən öncə gəldim Esma xanım yanına, Arif müəllimə maraqlandım. Dedi ki, yanına buraxmırlar, amma xəbəri var sizin gəldiyinizdən. Bir dənə Əminə gedir yanına, nəvəsi. Hələ icazə vermir həkimlər, amma konsertimi sən ged ver. 7 dənə də bilet verdim onlara, dedi qohumlar gələcəklər. Sonra konsertdən sonra Esma xanım Arif müəllim rəhmətə getdi. Mən gəlirdim, ağlayırdım. Dedi ki, mən fikirləşdim ki, mən Esma xanımın yanına gəlmişəm, Arif müəllimin xatirələrindən danışacağam mənə də. O belə oturdu belə. Dedi, çox sağ ol ki, mənim qohumlarım, bizim ailə üzvlərimiz konsertə gəliblər. Hətta bizim onların arasında bir xərçən xəstəliyində olan birisi var idi. Dedi, mənim xəstəliyim sağaldı bu konsertdən sonra. Və bir də sən bundan sonra papaqlarımı daha iri etkinən ki, sənə bir söz deyən olsa, papağı belə yan etkinən, sənin papağın onun gözlərini töksün. Bunu mənə Arif müəllimin həyat yoldaşı Esma xanım. Esma xanım da çox belə savadlı musiqi daxili, yəni hər bir daxil şəxsiyyətin yanında bir müdrik xanımı olanda o daha belə bəli, yəni ki, güclü olur. Esma xanım da yəni ki, çox ziyalı, çox bilikli, çox elmli bir xanım idi. Onun mənə demək istəyir ki, Arif müəllim bunu mənə deyir. Və mən kafedraya gələndə, o gün sözümü yarımçıq kəsdilər, Elgizin verişində qoymadılar. Onu demək istəyirdim ki, bir kişi gəldi kafedraya, əlində başında papaq, əlində paltosu, çıxartmışdı əlində. Bütün tələbələrin yanında o kişi də bir ziyalı bir xadim idi də. Ona dedi ki, çıx bayraq papağı çıxar, sonra gəl kafedraya. Kişi heç nə demədən düz getdi də. Dedi, get papağı çıxar, sonra gəl bura. İndi Arif müəllim belə sözü birdən aniden deyən idi də. Yəni, hətta Arif müəllim bir bizim xadimimizə bir yumruq dəyişdirib konfransda ki, o adını deməyəcəm buradan, o da həyatda yoxdur. Bir yumruq iriştirib ona, onun tələbəsi ərsiz qadın idi, ona işə götürəndə ondan rüşvət almışdı. Və o isə ona bir yumruq vurmuşdu. Mənim müəllimi baksiyor olun, Arif müəllim. Bəli, demiş, sən ərsiz qadından sən pul götürmüsən, sənin vətəndən, kişilikdən danışmağa haqqı yoxdur, bir yumruq vurmuşdu ona. Yəni demək istəyirəm ki, belə insan idi. Amma mən çox qorxdum. Dedim, ay Allah, mən bu neçə vaxtı papağına gəlmişəm. Gör, mən bu kişinin xətrinə nə qədər dəymişəm. Bu nə qədər ürəyində doldurub. Ola Ramiz Rövşənin qara paltarlı qadın şeiri yadıma düşdü. Ay Allah, mən bugünü bu kişini nə qədər əsəbləşdirmişəm bu vaxta qədər papaqlarımın sayəsində. Və gəldim yenə. O zaman da papaq qoyanda başa saçlar sonra yaxşı doyanmır. Çıxartmırdıq da başa. Dedim, Arif müəllim, olar mən papağımı çıxartmayım. O da əlində həmişə sığır. Belə çəkəndə ayaq üstə duyanda dedi ki, dedim, indi deyəcək ki, yox, olmaz. Dedi, qadınlara hər şey olar, sənə olar. Sən çünki xanımsan, qadınlara olar. Qadınlar, geyimləri onlar bir zövqdür. Yəni, xoşlayırdı ki, xanım gözəl giyinsin. Yəni, rəssam idi axı həm də o. Elə geyimdən danışmışkən fikir verirəm. Qırmızı rəng adətən deyirlər ki, göz qaytarır, nəzər qaytarır. Bunu qırmızı rəngdən istəyir. Hətta fikir verirsə, yeni maşın alanda qırmızı bağlayırlar ki, gözü qaytarsın falan. Baxıram, bu gün qırmızı əlcə, qırmızı dodaq boyası, qırmızı kalqotka. Yəni, bu qırmızıya birdən-birə keçməyinizin bir mənası varmı? Yəni, Elza Seyidcihan nəsə düşünübmü bunu eləyir, yoxsa sadəcə rəng xoşunuza gəlib? Mənim bu qardırobu mənim evimdən olan geyimlərimdəndir. Məsələn, bu da demək olar ki, yəni zəngin qardırobumdandır. Həm qırmızı trenddir bu da, bilirik də trenddə çevrilib qırmızı bu dəqiqə dəvdir. Xatirə bu, İslam bunu birdən geyinmək ilə gündəm elədi, mən onu deyim. Yəni Xatirə İslam da, maşallah. Xatirə İslam patlatdı bununla. İndi bu yaxınlarda Səidə Sultan da geyinir. Röyada da oldu sonra röyada gördüm. Da geyinir, röyada da qara paltarla geyindi. Və bu il amma bizdə sarı şaftalı rəng, şaftalının tüklərini, tükürəngi trendidir, şaftalının tükürəngi. İndi rəngə bak da şaftalının tükürəngi. Tükürəngi trendə çevirəcək, amma qırmızı da həmişə yaraşırıb, qırmızı pomada, yəni həm də qarlı havada əlcəklər məni isti saxlayır. İsti saxlayır. Gözəldir də, yəni qırmızı rəngdir. Həm də bu iz saxlamamaq üçün. Yaxşı, bəs gözlərinizi niyə bağlayırsınız Əlizə xanım? Səhər tezdən, burada gün yox. Studiya işığıdır, illərdir bu işığa öyrəşmişsiniz. Niyə birdən-birə düşündünüz ki, səhər verilişinə gələndə gün eynəyi taxasınız? Gün eynəyi deyil. Make-up da var üzünüzdə baxdığıma görə. Bu bilirsiniz nədir? Çıxarda da bilərəm. Bu bir kompozisiya olduğu üçün.
Yəni ki, eynəkdir, amma eynək də bir aksesuar sayılır. Yəni, dedim, kompozisiya tamamlansın deyə belə geyindim. Yəni, qara, qızılı və qırmızı rəngləri bir-birinə calaşdırdım. Və musiqilərimlə bərabər sizin, yəni iki bizim gözəl hörmətli aparıcımızın, siz də, mən sizə təşəkkürümü bildirirəm ki, doğrudan da eyni anda həm verilişdə, həm sosial şəbəkədə ibrətamiz, marifləndirici həqiqətləri deməyi bacaran, yəni ki, nəyə görəsə, mən hərdən İsa'ya təşəkkür edirəm ki, İsa, çox-çox da sən niyə bunu edirsən, deyir Ezraxam, deyir İsa, mən sənə yanında özümü belə xəcalətli, Ezraxam o da sözdür, həmən mənə durdurur ki, bizim borcumuzdur və heç mənim xəbərim yox idi. Papaq məsələsinə gələndə isə mən heç bilməmişdim, mən sonradan gördüm ki, burada Nura Surini mən salamlayıram, Səidə Sultan. Dəstək olanlar çox oldu çox sizə. Çox dəstək olanlar oldu. Mən görməmişəm, bağışlayın telefona, yəni bir gün qalır istoriyada. Kimlər ki, məni dəstəkləyiblər bu papaq mövzusunda. Çox sağ olsun. Ümumiyyətlə, həmişə, nə papaq, sənətim, papaq mənim sənətimdən xəbər verir. Yəni, o elə-belə mövzu deyil. Mən bu sənətə, səhnəyə gələndə ilk dəfə musiqilərimlə müzakirələrə səbəb olmuşamsa, geyimlərimlə çox müzakirələrə səbəb olmuşam. Və o müzakirələrə səbəb olduğum geyimlər sonra təkrarlanıblar. Yəni ki, şükür Allaha, mən əminəm danışığıma, geyimimə, sənətimə, yaradıcılığıma, şeirlərimə mənim tənqid edənlər və təqqir edənlər var. Hətta Allaha qoyanlar var. Mən, o səslər məndə də var. Kim ki, kimə nə səslər göndərir, mənim şeirlərimi. Özü də bilsən, kimlər göndərir. Kimlər? Elə o kimlər. Həmkarlarınızdır mı? Elə o kimlər. Həmkar, onlara həmkar demərim. Mən onlara artıq. Sənət dostlarınız. Sənət dostlarınız da, daim bir yerdə siz bir yerdə. Biz onlara karifeylər deyirik. Karifeylər deyirik. Əslində, istəyərdim onlar helədə qalsınlar. Amma onlar mənim şeirlərimə bir tər baxırlar. Məndə şübhə yaranır ki, əcəbə bunlar karifeydilərmi? Yəni ki, qeyd etdiniz bir-birinə göndərdiyi səslər belə. Səslər göndərir. Yəni belə başa düşdüm ki, kimsə səslər göndərirlər ki, güya Ezra Seyidcahan onu bir əlim dalında, bir əlində qabağında yazan şeirlə mənə qiymət verirlər. Amma bir əlim dalında, bir əlim qabağında şeiri yaxşı oxusaz, şəxsən sizin özünüzə aiddir. Siz özünüzü orada görün. Mən sizləri orada görüb yazmışam. Görüb yazmışam. Əslində sizləri görməmişəm. Demə mən sizləri görmüşəmmiş. Yəni ki, siz elə daş altında yatanlar imişsiniz. O deyə Yarməmmədlər var ha. Yarməmmədlər bir yana, onlar isə daş altında yatanlardılar. Ölünü torpağı soyumamış, ölünü efirdə təqqir eləyənlərdirlər, ölənlərini, ölənlərin ruhuna hörmət etməyənlərdirlər, ölünün dəfninə gəlməyənlərdirlər, ölünü sağlığında, o indi ölməyib, onlar cismən ölüblər, onların sənətləri yaşayacaq, sağlığında ona dəyər verməyənlərdirlər. İstəyirlər onu həvəsdən salsınlar, onlar kimiləri. Amma şükür Allah, Allah Elzaya elə bir güc verib, elə bir güc də nədir, mənim saflığımdır, mənim, elincə deyərlər, tərbiyəmdir. O tərbiyəni də bizə evdə valideynlərimiz, nənəm, babam. Heç bir zaman bizim evimizdə qeybət olmayıb. Heç bir zaman mənim babam, nənəm telefonu alıb kiməsə pisləməyib, kiminsə mərdməzarçılıq etməyib, kiminsə evini yıxmayıblar. Həmişə bizə evdə Nəsimin kitabı olardı və yaxud Vaqif Mustafazadə efirdə olanda məni çağırardılar ki, bax, bax, görürsən necə bəstələyir. Nəsiminin, biz bayram süfrəsində oturandan sonra Nəsiminin kitabının şeirləri başa düşmürdük. Amma deyirdik, bu kimdir bizə oxuyurlar. Sanki bir müqəddəs Quran kitabını indi oxuyuruq, başa düşmürük, hər dəfə bir cürə başa düşürük. Ona görə mən istəməzdim ki, belə hallar olsun, doğrudan istəməzdim. Amma neyiniyək ki? İstəyirəm. Bayaqdan sizə bu sual verirəm. Bax, bu mövzuya qayıdacağım şeir mövzusuna. Amma qayıtmadan öncə konsertdən bayaq danışmışdıq. Belə bir açıqlama var ki, konsertinizi keçirmək üçün keçmiş həyat yoldaşınızdan borc almışsınız. Buna aydınlıq istəyərdim gətirəsiniz. Borc deyəndə ki, mən əlbəttə ki, salamlayıram buradan. Allah onu balalarda, nəvələrində çox görməsin. Yəni ki, düzdür, konsertlərimdə mənim bu il mən 4 dənə böyük bir layihə etdim. Mayın 19-unda Cəmşid Naxçıvanski adına hərbi liseydə Mis Nəfəsli Alətlər Orkestrinin ifası ilə və Cahangir Cahangirov adına xorun ifası ilə ICL Təbəssüm Rəqs qrupları və mənim sənət dostlarım Məli xanım Əybaba başda olmaqla Lalə Məmmədova, Zabit Nəbizadə, yəni vətənpərvər, hərbi vətənpərvərlik ruhda mahnılardan və əlbəttə ki, bilir ki, ötən il Ulu Öndərimizin 100 illiyində həsr olunmuş silsilə tədbirlər çox keçirilirdi. Mən də özümə borc bildim ki, Naxçıvanskını yaradan Ulu Öndərimiz
olub və oradan qazilərimiz, şəhidlərimiz, qəhrəmanlarımız mən orada konsert verməliyim. Və mayın 19-da Atatürkün anım günü. Bunu etdim, Mədəniyyət kanalda bunu verdi və ondan sonra efirdə yayımlandı, daha doğrusu. Ondan sonra, ondan öncə Opera Studiyada fevralın 28-də, əslində martın 28-i olmalıydı, fevralın 28-i olmalıydı. Daha doğrusu Türkiyəmizdə, qardaş ölkədə zəlzələ olduğu üçün bir ay bir yana atdı. Mən də məşqlər edirdim, məşqlərimiz dayandı bir ay, ona görə mən məcbur oldum. Bəzi ziynət əşyalarımı banka qoymalı oldum, lombard. Bir lambart var, o lambart da bizi aldadıb, qızıllarımızı vermirlər, ödəmişik, bəli, artıq cinayət işi açılıb onlara. Nə qədər, bəli. Nə qədər pul götürdünüz? Bir lambartdan 8500 manat götürmüşəm, o vermiş, ödəmişik pullarını, bizim qızıllarımızı qaytarırlar. Ödəməyəndə nə deyirlər? Deyirlər ki, mən qızılları götürmək istəyəndə oradan, dedim, biz mən pul gətirirəm, qızıllarımı verin, dedilər, verin, bir həftəyə qızıllarınızı gətirəcəyik. Dedim, axı, bu necə olub ki, mən gəldim, qızılı qoydum, pul götürün, qızıllarımızı verin, biz pulu verək də. Dedi, siz verin, biz gələn həftəyə bizim qızıllarımızı başqa yerdə saxlanılır, gətirib verək. Mən o verən qızılları artıq 4 aya keçib, 3 ay, 4 ay müddətindədir. Qızıllarımızı vermirlər. Məhkəmə gedirmi? Polisə verir? Polisə şikayət etdi. Polis də artıq prokurorluqdadır iş. Cinayət işi açılıb onlar üçün. Və bir başqa bankda da... Yo, onlar nə deyir? Yəni, verilməkdə nə əsas gətirirlər? Satıblarmı, əridiblərmi, satıblarmı? Bilmirik, onlar nə ediblər qızılları? Təxmin eləmirsiniz, yəni? Biz bildiyimiz üçün başqa bir banka qoyublar. Qızıllarımızı güya, bizim qızıllardan pul qazanıblar. Tək ki, belə olsun, yəni, indi əgər qaytarmasalar, yəqin ki, onlar həbs olunacaqlar. Nə qədər vaxtı iş gedir, iş prosesi? Artıq 4 aya keçər ki, bizim qızıllarımız, mən pul vermişəm, qızıllarımı qaytarmırlar. Bu tək sizin qızıllardır, yoxsa evdə ananızın, bacın? Ananın da, hətta rəfiqəmin də qızılları var orada. Mənim yadınızdadır, mən Xoşqədəm xanımın verilişində çıxmışdım. O anda bizim ki, mənim anam evini satdı ki, bizə qarşı haqsızlıqlar olmuşdu. Bəli, bəli. Pul çatmadığı üçün, mənim anam evini satandan sonra mən fikirləşdim ki, bu pulu banka lambarda qızıllar qoyaq. Düzdür, mən lambarda heç bir zaman gedməmişəm. Bu işləri mənim başıma açan səbəbkar anam olur, anamın saflığı. Və qızılın zinət əşyaları mənim anamın, bir də mənim bir rəfiqəm var, Mahirə xanım. O da mənə çatmırdı pul, dedi, Elza, al bu mənim də qızıllarımı ver. 2 ildir mən ora qızıl qoymuşam, nə qızılım üstündən pul azalıb, yəni 300-400 manat pul azalıb. Və mənim rəfiqəm də bir dəfə mənə deməyib ki, mənim qızıllarımın aqibəti nə oldu? Yəni, şapart qızıllardır. Və mən fikirləşdim ki, bu qızılları buradan çıxardım heç olmasa, aparım başqa bir banka qoyum, Muğan Bank, o da bağlandı, başqa bir banka keçdi. Və mən rəfiqəmin qızıllarını qaytarım da, utanıram, o mənə bir dəfə deməyib ki, mənim qızıllarım nə oldu? Yaxşı ki, gəlib etmişəm. İndi gəlib getmişəm, görürəm ki, bunlar dələduzdurlar. Bizim qızıllarımızı vermirlər. İndi artıq biz polisə şikayət etdik. Yəni, demək istəyirəm ki... 4 aydır iş gedir, bir nədən yoxdur. Nəticə yoxdur, heç elə bir ki, elə arxayındılar ki, heç telefona da cavab vermirlər. Polisə biz dedik, biz fikirləşdik ki, polis onları verdi, yaxşı vaxtında gəldilər, sağ olsunlar, 26-cı polis bölməsi gəldi. Demə, bunlar dələduzdururlar, bunlar neçə dəfə aparıblar. Bəli, ondan sonra da... Bəli, çox... Gördük onların nə qədər insanlara yardım etmələri göz önündə idi. Polislərimizdən razıyam və əlbəttə ki, başda bizim Daxili İşlər Naziri, Cənab Vilayət müəllimi çox... Yəni ki, sağ olsun ki, belə hadisələrə bir yana qalmırlar. İndi də cinayət işi açılıb, yəqin ki, həll olunacaq. Allah eləsin, qızıllarımız tez qaytarılsın ki, mən də rəfiqəmin qızıllarını verim, anamın qızıllarını, qızımın qızıllarını qaytarım və mənim o biri, yəni bu layihələrdən düşmüşkən söhbət demək istəyirəm ki, zamanında Aygün Hümbətova da öz evini, öz konsertinə görə girov qoymuşdu. Zəlzəl, hansısa pandemiya başlayandan sonra konserti qaldığı üçün onun evi batmaq əlindən getmişdi. Və dövlətimiz sağ olsun ki, belə sənətkarların işini, zəhmətini dəyərləndirir, itirmir. Və ondan sonra mən bu martın 28-dəki Opera Studiyada konsert verəndə, orada da gözəl konsertim oldu. Düzdür, oradan da elə mənim ödəmələrim qalıb. Yəni, var da insanlar, mən də burada eləsi var ona kartlara. İnanırsınız, mən işə gedirəm axşam, evə gəlirəm, üstündə 5 manat, 10 manat saxlayıram ki, yəni ki, kartlara ancaq, o karta, bu karta, o karta, bu karta. Yəni ki, həyat yoldaşınızda nə qədər pul aldınız? Yəni, növbəti konsertim oldu, nə vaxt aldım həyat yoldaşından? Təlim tədris mərkəzində, 31 oktyabr, o da yenə hərbi vətənpərvərlik mövzuda konsert, Cəmşid Naxçıvanski adına hərbi liseyin mis nəfəsli alətlər orkestri, Polkovnik Elşən müəllim dirijor və Cahangir Cahangirov adına xor, Əfruz xanım bədii rəhbər və yenə də Məlikə xanım Əsədov başda olmaqdan Azad Şuşurov əməkdar artistimiz İnara xanım Babayeva ithaf əsərini oxudu, Ulan Dərə həsr etdiyim
Ancaq mənim əsərlərimdən ibarət olan musiqidə bir də oktyabrın 31-i bilirik ki, cənab prezidentimizin seçilməsi, and içməsinin 20 illiyi idi, prezident seçilməsinin və Türkiyəmizin də 100 illiyi. Bunları bir əhatəyə alaraq orada konsert verəndə işıqları səhnədə söndürdülər İsa. Belə monitorlar var ha. Sönüb. Belə konsert saat 4-də başlamalıdır. Mənə dedilər ki, Ezi xanım, işıqların 800 manat işıqların pulundan vermişdim. Bağışlayın, indi bəlkə burada danışması deyil. Yox, maraqlıdır. 1400 manat edirdi. Mən 800 manat vermişdim, qaldım. 2000 manat edir, 800 vermişdim, 1400 manat qalmışdı. Və mən inanmadım bu dərəcədə olar. 2000-dən 800 ödəmişsiniz? Yox, 800 ödəmişəm, 1400 manat qalıb. 1400 manatı konsertdən sonra ödəyərəm də. Səhnənin qarşısında işıqlar düzmüşük, efirə getdi və arxada da monitorlar. Prezidentimizin, yəni bütün ulu öndərimizin kadrlar, kliplər yığılıb orada, hər mahnının öz videosu. İşıqlar sönüb, saat 4-də oturmuşam. Rəqs kollektivi gəlib hamısı, niyə işıqlar yandırmışsa, pulu ödəyin, biz də yandıraq. Mən deyirəm, necə yəni? Bilirsiniz, siz neyinirsiniz, belə bir şey eləmək olar. Yəni, mən burada təmənnasız, mən burada özümə borc bilirəm, mən burada pul qazanmıram. Bilirsiniz, haradadır bu konsert, təlim-tədris mərkəzində, TTM-də? Bu nə deməkdi? İşıqlar sönüb, oturmuşam, fikirləşirəm ki, indi yəqin kimsə deyəcək ki, işıq bu şeydən ayıb bilənlər də, yəni də, bu nə deməkdi də? Düzdür, keçən konsertimdə də onlar mənə işıqlar gətirmişdilər, mən onu ödəmişdim. Ödəmişdim, yəni zəhmətlə də, bilirsiniz ki, bilet satıb pul qazanmamışıq. Bu, vətənpərvərlik mövzudur, hərbi vətənpərvərlik mövzudu olan bir konsertdir. Sağ olsunlar, yenə də o işıq şirkətinin də adını çəkməyəcəyəm, çox istəyirəm xətirlərini, amma etdilər bunu. Yandırdılar mı 40 sonra? 40 dəqiqə konsert gecikdi. Ayıb olsun. Oğlum gəldi konsertə, bir 50 dəqiqə millət vəkillərimiz orada var idi, möhtəbər, yəni ki, rütbəli insanlar, generallarımız orada var idi. Mən onlara heç kəsə demədim o problemi, utandım. Oğlum birdən biləndə, oğlum Ələkbər dedi, ana, bu nə hərəkətdir, vacibdir bu konsertləri edirsən, niyə edirsən, niyə sən belə? Bu hadisə niyə baş versin? Belə baxıram ona, mən də heç utanmıram. Söz deyə bilmirsiniz. Söz deyə bilmirəm, utanırım. O da orada, deyir, mənə deyərdin, sənin belə işin var, seçim olmasa mənə deyərdin, mən bunu həll edərdim. Məndə də olmasa mənim dostlarım var, mən onlara deyərdim. Zəng vurdu bir dostuna, daha doğrusu şirkətə, dedi ki, axşama sizə çatdırıram. İşıqları yandırın, mən Evzanın oğlu sizə söz verirəm ki, axşama sizə çatdırıram bunu, işıqlar yansın. İşıqlar yandı. Ayıb olsun olaraq. Amma 50 dəqiqə konsert gecikdi. Orada mənim 3-4 dənə əsərim səslənmədi. Çünki orada zabitlər axı yeməyə getməli idilər. Onların yemək vaxtıdır. Kəsdilər ki, bunlar yeməyə getməlidir, konsert bitməlidir. 4 dənə böyük bir iri həcimli əsərlərim. Bu bəstəkarlar ittifaqının... Bu tərbiyəsizlikdir mən deyərdim. Bu tərbiyəsizlikdən o yana, bu ən yüksəkdir ki, bu qeyri vətənpərvərlikdir. Burada vətənpərvərlikdən gedirsə söhbət. Onlar deməlidirlər ki, ayıbdır, biz burada hiç pul adı çəkməyik. Mən burada özümə toy keçirməm, ad günü eləmirəm. Mən burada dövlət səviyyəli bir tədbir edirəm, konsert edirəm. Elza xanım, mənə maraqlı düyməyətlər. Siz pulu haradan qazanırsınız? İndi mən sizə deyəcəm. Mənə maraqlıdır. Təsəvvür edin də, bu konsert baş tutdu. Baş tutandan sonra və oğlum o pulu axşam gətirdi, mən çatdırdım. Yəni bir gün, iki gün ərzində. Və mən bunu qaytarmalıyam. Onun yaxın dostu ona vermişdi, o da evin təmir edirdi. Dedi, mən evimə sıvaq almalıyam, köçməliyam, onun pulunu verirəm sənə. Təsəvvür edin, mən necə çətinliklə bu konsertləri edirəm. Yəni, sənət dostu da yanında, səhnə dostu da. Allah burada mən Zamiqin canını sağ eləsin. O Zamiqin ansamblıdır, Rəşad İlyasovdur, Elvi Mirzəzadədir. Yəni, daimi Brilliant xanım başda olmaqdan musiqiçilərə onlar doğrudan da maaş verirlər neçə illərdir. Amma musiqiçilərdən hansısa biri, çox üzr istəyirəm, qeyd etmişdi ki, bəs Eza xanım pulumuzu verir. O musiqiçi deməzdim ona, o özün yalvara-yalvara mənim konsertimə özünü gəlib orası layihəyə salmışdı. Yəni ki, mənim kəmançı çalanlar, bilirsiniz, Arzu xanım başda olmaqla təmənnasız o qədər musiqiçilər var ki. Özü bilə istəyirdin gəlib. Bəzi musiqiçilər var ki, onun öz arzusu ilə mənə zəyin burada üzümdən keçmə, dedim, dayı gəl səhnəyə. O tarixə də düşdü. Sonradan məndən başladı öz ürəyi, yəni ki, istəyən, pulu istəyəndə dedim, sənə kim demişdi ki, sənə bu məbləği verəcəyik biz. Əvvəldə sənə bu məbləği verməyəcəyik. Sonrası da ki, fikrimdə var sənə bir ödəniş edim. Əgər sən özü belə aparırsan, sən fəxr elə ki, gəldin sən bu layihədə, tarixə düşdün. O da getdi belə, yəni ki, işinin dalıca demək olar. Yəni demək istəyirəm ki, və pulu mən necə oldu? Pulu oğlana çatdırmaq üçün dedi, ana, mənim dostum, axı, mən ona çatdırmalıyam pulu. Ana, atadan istə, ana, atanın pulu var. Atadan istə. Nəhayət bu mərhələyə gəlib çatdırdı. Axır ki, gəldi bu mərhələyə. Ana, ancaq ata nemisdir, sən ataya pulu aldın, vaxtında qaytarmalısan. Ana, bilirsən də, ata nemisdir. Hə, dedim, mən də bir yazdım buna, dedim, salam eşən, Ələkbər mənə deyib, mən sənə istəməzdim ağız açım. Ələkbərdir, atadan istə, bizə kömək elə, mən sənə
tez bir zamanda onu qaytaracağım. Sağ olsun. O mənə kömək etdi. O 1400 manatdır. Nə qədər məbləğ verdi? Verdi də, yəni onu deyir, bizə lazım yoxsa? Olan bizə lazım olan qədər verdi. Mən də qaytardım. Sağ olsun. Amma artıq pul qalmadı. Hə? Artıq pul qalmadı. Yəni mən ona dedim ki, sən mənə pul ver, sənə artıqlamasını da verəcəyəm. Mən istəyirəm ona bir adikolon da hədiyyə edim. Vallahi hələ mən pul qaytarmışam, ona hədiyyə qaytarmamışam ki, səhərsi gün jest edeyim də, bir səhərsi gün yenə lazım olur. Nə göndərmişdi, onu da qaytardı, yoxsa da qaytarmamışsın? Mənim yoldaşım uşaqların atası çox xoşbəxt insandır ki, ömür boyu heç kəsə 1 manat borcu olmayıb. Və heç bir zaman disiyə özünə bir dənə heç nə almayıb. Pulu var, alacaq, yoxdur, almayacaq. Borc verib ki, heç kəsdən borc almayıb. Bu adam rahatdır da, uşaqlara yox deməyi bacarır. Uşaq məsələn ona deyir ki, ata, mən bunu istəyirəm, deyir, pulum yoxdur. Amma mən isə, uşağım məndən bunu istəyirsə, deyirəm, pulum yoxdur ya cibimdə. Deyirəm ki, alacağım. Allah mənə axşamı pul yetirir, mən onu alırım. Gəlin bir mahnı alaq sizdən. Ondan sonra mənim suallarım olacaq. Bir, buyursun Elzə xanım, sevənlər üçün ifa etsin.
bravo. Və növbəti biz əsər, növbəti biz sənət əsəri. Möhtəşəm bir əsər. Bunu sizdən sonra çox sənətçilərimiz ifa etdi. Çox sənətçilərimiz bu əsərə can verməyə çalışdı. Bu da sizin nə qədər gözəl bir bəstəkar olduğunuzu onu göstərir ki, bu ruh, sənət insanları ruh insanlarıdır ki, bu qədər ruhu oxşaya bildi, bu qədər sənət insanı ruhunu oxşaya bildi ki, icazə alıb bu mahnını ifa etdilər. Buna görə sizə dərin təşəkkür edirik ki, Cəxam, siz ümumiyyətlə varsınız. Nə yaxşı varsınız, nə yaxşı ki, yazırsınız, nə yaxşı ki, yaradırsınız. Nə yaxşı, kaş sizdən bir 5 dənə də olardı. Təəssüf ki, yoxdur, elə bir dənədir. 5 dənə olsaydı, mən əminəm ki, bizim mədəniyyət incəsənətimiz daha zəngin olardı, anladım. Daha çox sahəli olardı, çox şaxəli olardı, daha yaradıcı olardı. Yəni, hər kəs bu bayağılığın dalıca qaçmazdı, hər kəs doy bazarının dalıca qaçmazdı. Əslində, sözümü nəyə gətirirəm? İfa etdiyiniz mahnılar, bəstələdiyiniz əsərlər heç biri sizə pul qazandırmır. Heç biri sizi toylara kommersiya məqsədli deyil. Ayaqları oynadan əsərlər yazmırsınız, düşündürən bəstələr ərsəyə gətirirsiniz. Necə Seyidcahan bugün pulu hardan qazanır? Mən əslində, şükür Allaha, yəni məsələn bu ifa etdiyim Tənha mahnısı 2003-də bəstələmişəm, sözləri Gülağa Tənhanın. Bu musiqi indi də ifa edəndə, yəni yeni mahnılar yazırım və bundan öncə oxuduğum Həsrət bizim ikimizin sözləri Asif Əsədullazadənin. Yəni ki, o musiqiləri ifa edirəm. Yəni ki, toy məclislərində olanda, xüsusən də bu Tənha mahnısına. Dəvət alırsınızmı bu gün toylara? Say çoxdurmu, yəni, azdırmı? Mən əslində şov proqramlara daha çox gedirəm. Yəni ki, çıxış toylar... etdiyiniz bu gün səhnələr var. Bəli, bəli, hər gün var. O da yəni ki, məcbur qalıb gedirəm. Əslində mən istəməzdim gedim. Niyə görə? Düzdür. Əlbəttə, səhnədə məni sevgilə, axınla, hər gün səhnədə olan adamla, yəni, görürsən ki, kimsə qaçır da, yəni, cəmaatdan qaçırlar, xalqdan qaçan insanlar var, ayda ildə bir dəfə çıxırlar, yəni elə biz ulduzluğu nəsə. Görürsən ki, ona şəkil çəkdirmək aydın məsələdə həm bu gəlir, bundan belə şəkil çəkdirir. Amma mən gündə xalqın içində olsam belə, yəni mənə heç imkan vermirlər oxumağa, ancaq məndən şəkil çəkdirirlər. Özü də fərqli deyil, gənclər, yaşlı, uşaq, gənclər, lap daha çox yaşlısı. Özü də yaşlı adamlar mənə yaxınlaşanda, deyirlər, niyə bugün sadəsən, niyə sənin başında sənin aksesuar, papaqların? Mənə sanki etirazlarını bildirirlər ki, sizi, biz belə yanaşmışıq sizə, biz sizi sevirik. Nə qədər mənim qulağıma sözlər deyirlər, sizi çox sevirik, heç kəsə fikir verməyin. Bax, siz birdən dəyişərsiniz, cəmaatın sözü ilə. Biz sizi çox sevirik. Mənə elə verilişlərdən, hətta hərdən verilişlərdən uzaqlaşmaq istəyirəm. Görürəm ki, mən evlərə gedirəm, xalqımızın içində olanda, mənə eləcə elə verilişlərdən danışırlar ki, məsələn, bir dənə Raşbin müəllim var, Yahudi Dağ Yahudisi, Raşbin müəllim. Mən elə o insanlarına fəxr edirəm, elə insanlarına. Mən arzu edirəm ki, elə adi insanları efirə çağıraq. Görün, o Raşbin müəllim bizim adət-ənənəmiz, musiqimiz haqqında, ədəbiyyatımız haqqında nələr danışır. Və mən elə insanların danışığını görəndə deyirəm ki, artıq mən efirlərdən qaçmayacağım, mən efirlərə gələcəyim. Və bu baxımda mənim Allah yəni ki, bərəkət versin. Mən bugünkü gündə Bəstəkarlar İttifaqının üzvüyəm. Yəni ki, ayda oradan da bir müəyyən bir maaş alıram. Çox az da maddi ilə səhv etməyəm sizə. Amma yerə də onu mən yaradıcılığıma verirəm. Yəni ki, əsərlərimə. Çox özür istəyirəm. Gündəlik neçə şov proqrama gedirsiniz? Yəni ki, göz dəyməsin, gedirəm də, saymaq istəməzdim. Saymaq istəyirəm. Təlabat var maşallah. Aha, toylarınız olur mu? Toylarda da yəni, mən yəni demək olar ki... Ən son nə vaxt toya getmişsin məsələn? Dünən. Hər gün mən gecə, dünən elə getmişəm bəli, hər gün gedirəm. Yarım saatlik gedirsiniz də? İki mahnı oxuyuram, yarım saatlik iki mahnı oxuyuram, çıxıraq. İki mahnı, yarım saatlik da olur, iki mahnı da olur. İki mahnı? İki mahnı bəli, iki mahnı, yarım saatlik da olur, ansamblından da olur. Mən ansamblından toya aparıram ki, matqalar. Yəni bəzi konsert insanlar. Konsert verərsiniz orada. Mənim yaxında elə yəni özümü tərifləmək olmasın. Toylardan birində, yəni çoxunda. Toy yiyəsi dəfələrlə olub ki, musiqiçilərimiz Allah şahidi, orada mənim oğlum da var musiqiçilər arasında. Deyir, biz bu vaxta qədər niyə deyir toylarımızı sizə deməmişik. İnandırım sizə, bu su haqqı deyirəm də, yəni biz çox peşmanıq ki, sizə deməmişik toylarımızı. Siz deyir, nə gözəldir toy apardınız deyir bu da. Özü mən toya gəlmişəm, toylara gedəndə. Oğlum mənə deyir ki, birisi də məni, ana, bax sən öz mahnılarını oxuyacaqsan, oturacaqsan yerində. Orada iki dənə də müğənnim məndən başqa gedir. Bir oğlan, bir qız. Yəni ki, onlara müdaxilə etmə. Yəni ki,
kimsə məsələn gəlir, üzürsəm, Can Cananı istəyir. Can Cananı o oxuyur. Kimsə gəlir məsəl üçün, ay ömrüm, ay ömrüm istəyir də indi toy yesin. Mən ona deyə bilmərəm ki, niyə istəyirsən. Onu, biz gəlmişiksə, biz onlara hər bir musiqini təqdim etməliyik. İfa etmirsiniz. Mən ifa etmirəm, mənim yanımda bir qız, bir oğlan, xanəndə oxuyurlar. Və mən özüm orada olmaqla yanaşı. Mənim deyil, hər müğənnilər öz paketinin içində proqramı olur da, nəysə. Bu əslində burada sizin bir etirazınızdır da, yəni bu mahnılara Ezdi Sayağı etirazdır. Yo, mən yəni oxuyaram, onu oxusam da özüm kimi oxuyacağım. Mənə deyilər ki, çox qəribədir ki, siz o mahnıları da özünüz kimi oxuyursunuz. Bu yaxında bir Ramin Skripka, bizim ustadımız Ramin bir mahnı ifa eləmişdi. O mahnını elə özəlləşdirmişdi ki, hətta oğlum dedi ki, ana Raminə baxıb bu mahnını necə belə hörmətə mindirdi də bunu, Raminin ifasına bu mahnı hörmətə mindi. Yəni, necə özünüzə məxsus bir rəng qatırsınız mahnı? İndi hə, bəli, ay ömrümü necə oxuyaram, niyə oxumuram ki, ay ömrümü də bizim gözəl sənətkarımız Elnarə xanım oxuyur. Mən onu çox sevirəm, onu oxumaq. O elə gözəl oxuyur. Mən sevindim elə onun oxumasını. O yəni Manaf Ağayevi bəyənmədiniz? Manaf Ağayevi bəyənmədiniz? Yox, onun da öz repertuarı var. Niyə? Estağfurullah. Mən demirəm, bəyənmirəm. Onun da öz repertuarı, onun da öz sevənləri var. Mən heç kəsə demirəm, bəyənmirəm. Sadəcə onlar bəzən çıxır, elə sözlər deyirlər ki, bir dəfə çıxıb demişdi ki, nə bilim, sənət lazım deyil, çörək lazımdır. Mən təsir eləmişdim. Mən burada etirazımı bildirməli idim. Dedim necə yəni sənət lazım deyil, çörək lazımdır. Qarnı kim görür ki, mənim anamın sözü var, qarnı kim görür ki, yediyibi, hə? Amma bizim dahilərimiz ac qalıblar. Bəli. Çörəyi suya batırıb yiyiblər, amma sənət bugünkü gündə xalqını incəsənətləndirib. Bizim dövlətimizin təməli nədir? İncəsənətdir. Birinci Qarabağımız alınanda torpaqlarımız nələr getdi ora? Abidələr, Xurşudbanı, Natəvan. Neçə illər, 30 il onları dəlikli güllə deşiklərinə. Onu biz necə göz bəbəyimiz kimi incəsənət müzeyinin həyətində saxladı dövlətimiz. Demək, sənət lazımdır da. Yəni, hərdən bir səhvlərə yol verəndə mən də bir kəlmə demişəm ki, bu yaxşı söz deyil, uşaqlar. Bu, məsəl üçün, ibrətamiz söz deyil, ay cəmahat. Sənət lazımdır. Qarnı kim görür ki? Qarnı heç kəs görmür, amma sənəti görürlər. Bu sözünüzə Manaf Ağayevdən bir reaksiya gəldi mi? Bizim gəldi ki, gördünüz, o vaxtda Tolkin verilişi də bağlandı, yadınızdadır, gəldilər ora üstümə hücum çəkdilər. Yadınızda deyil. Aa, xatırlamıram. Necə yəni o vaxt, oldu keçmişdə qaldı, nəysə. Nə dedi Manaf Ağayev, nə demişdi? Onu qızışdırdılar bəzi, yəni, padruqaları deyim də. Dostların padruşkələri. Nə demişdi Manaf Ağayev, heç xatırlamıram. Saniyə xatırlayırsan mı? Mən ona, hə? İstəmirəm. Redaktordan soruşam. Nəyi deyirəm? Dediyini demişdi bir məsələ var. Dediyini dedi, cavabını da aldı, qaldı keçmişdə. İndi Allah hamının canını sağ eləsin. Nəyi demək istəyirəm? Oğlum mənə demişdi ki, ana, sən öz mahnılarını oxu, otur yerində. Burada müğənnilər var, biz çalacağıq. Sən otur öz mahnılarını oxu. Və heç toy yəsi mənə dedi ki, Ezi xanım, bir müğənni çağırmışdı. Bax, heç yerə getməyəcəksiniz ha toydan. Bir müğənni çağırdı, 7 dəfə çıxdı, 7 gəldi. Biz heç onu görmədik burada. Güya ki, o müğənni apardı bu toyu. Deyir, çıxır arada gedir, filan restoranda oxuyur, gəlir. Bax, siz çıxmayacaqsınız ha. Dedim, yaxşı. Hətta mən biraz gecikdim, getdim. Açılış elədim bir başqa bir restoranda, getdikdə. Dedi, Ezi xanım, haradasınız? Dedim, otaqdayım. Dedim, mən şimdi gəlin, zıl gəlsin içəri. Heç olmazsa bu fürsəti əldən verməyim. Aha, Ezi xanım, mən belə bir söz deyib Manafın Ağayev haqqında. İlk gənciləri körləyən Manaflar mətanətləri var. Mətanətləri var. Ardınca isə Manaf Ağayev cavabı sənin yerinə bu sözü kişi desəydi, gecə ilə həll edərdi. Bəs mən ona nə dedim? Sizin cavabınızı axtarıram. Mən ona dedim ki, sağlığı var, kişilərlə də cavab üzə gələrəm, xanımlarla da. Hara deyirsən, ora gəlin. Cavabı verməyə hazıram. Ona dedim. Bəs hal-hazırda necədir Manafın Ağayevlə? Hal-hazırda mən onların evində çörək yemişəm. Bir dəfə getmişdim, məni keçib, ona deyirək, keçi kəsmişdilər. Və onun xanım həyat yoldaşı. Mən hər toylarda görəndə öpürəm, deyirəm, bax, məndə burada günah olmayıb. Mən sizin evdə çörək kəsmişəm. Onun evlatlarını görəndə öpürəm, bağırıma basıram. Yəni ki, salamımı onlardan əsirgəmirəm, baxmayaraq ki, mən çox yüksəklərdəyim sənətimlə də, səhvsizliyimlə də, ona görə mən salamımı əsirgəmirəm. Salam verirəm, hə? Mətan Əsadov edir söz atmış. İndi bir dənə söz deyim, nəyi deyim də, oğlum, sözüm yarımçı qalanda xoşlandı, gələcəm, mətanətə də gələcəm. Mətanət, qızım, sözüm onda yox. İndi oturmuşam, oğlum deyib, otur da orada. Bir də gördüm, toyyəsi gəldi, Ezi xanım, onun yarısıdır. Siz hələ səhnəyə bir dəfə çıxmışsınız, biz onları nə inirik? Səhnəyə qalxın. Aldım balaqlarımı, çıxdım səhnəyə. Oğlum dedim, bura necə görürsün? Sən oxumursan, dedim, yox, toy gəl, siz şikayət edirdi ki, biz sizi istəyirik. Siz niyə səhnədə olmursunuz? Axıra qədər səhnədə dayandım, oxudum sağımda, solunda qəşəng müğənnilərimlə, qəşəng. Axırda da toy gəl gəldi, dedi ki, biz bu günləri sənət gördük. Biz sizin qarşısında baş əyirik, çox peşman olduq ki, bu vaxta qədər biz toyumuzu sizə deməmişik. Mən deyə bilərəm o insanın adını da. O 8 il bundan öncə o toyunu məni toya qonaq kimi çağırmışdı. Mən getdim toyda, sonra mənə zəng vurdu, ağladı. Dedim, mən siz gələnə qədər
gəlinlə durub oynamamışdım. Mənim toyumu filan müğənni üzr istəyirəm. Zibilə döndərdi. Adını demirəm. Dedi mən durub oynamamışdım. Dedim valla mən elə 2-3 dənə fonoqramımla oxudum sizdə. Mənim öz ansamblım var. Mən ansamblımla gəlsəm siz o da 8 ildən sonra dedi öz qardaşı qızını toyunu mənə. Bir tərəfləri Naxçıvanlı, bir tərəfi Tovuzdu. Yəni adlarını deməyəcəm. Çox elita bir ailədə çox olub belə. Yəni çox danışa bilərəm. Sadəcə bitkisini deyə bilərəm sizə. Yəni rayonlara gedirəm Lənkərana, Gəncəyə, yəni ki dəfələrlə. Çox üzr istəyirəm. Sözünüzü yenə kəsmək olacağam. Qısa fasilə, ayrılıq fasilədən sonra dərhal sonra danışarıq. Yaxşı. Elinden, ona merdin elinden, alın mı, almayın mı?
Təşəkkürlər Əzizə xanım. Möhtəşəmsiniz. Çox sağ olun. Vaxtımız təəssüfən çox az qalır. Yəni sponsorumuza bu mahnı da sözləri qulağı tənhanın musiqisi mənim. Möhtəşəm. 2004-də yazmışam. 2004-2003-cü illərdə. Aranjma burada Ayca Nazimin səsi də burada görürsüz. Mahnılarımın elə hamısında. Yəni ki, təşəkkürümü bildirirəm. Bu arada mənim də bir təşəkkürüm var və saç seyrəliyindən əziyyət çəkən xanımlar, bəylər, əyan bu saç seyrəliyindən özünüzə kompleks bilirsinizsə artıq bunun bir çarəsi var. Belə ki, xanımlar və bəylər, saçlarınızın seyrək görüntüsü sizi narahat edirsə, saç simulyasiyası proseduru ilə bu kompleksinizə son verin. Saç simulyasiyası baş dərisinin seyrək olan nahiyələrinə saç kökü effektləri verilərək seyrək görüntünün qapadılması prosedurudur. Qansız və ciddi bir ağrısı olmadan icra edilir. Hər saç rənginə və hər saç qalınlığına görə mikro iynələrlə uyğulanan bir prosedurdur. Saç köklərini və baş dərisini zədələməz. Ortalama qalıcılığı 5 ildir. Prosedurdan dərhal sonra normal həyatınıza qayıdırsınız. Doktor Rövşənin telefon nömrəsi 055-755-37-37-dir. İnstagramda saç simulyasiyası Doktor Rövşən yazsanız, doktorun səhifəsinə daxil olacaqsınız. Bütün prosedurlarla yaxından tanış olacaqsınız və onu deyim ki, şov biznesin əksar məşhur simaları Manaf Ağayev, Vasif Məhərrəmli, Şəbnəm Tovuzlu, Fatimə Fətəliyeva, aparıcılar Samir Bayramlı, içi mən qarışıq. Hər birimiz gedirik Doktor Rövşənin yanına, bu saç seyrəkliyindən əziyyət çəkiriksə, Doktor Rövşənin əlləri qızıldır, iynələri isə qızıldan da ötədir. Bizi gözəlləşdirir, kompleksimizə son verir və normal həyatımıza qayıdırır. Bəli, təşəkkür edirik sponsorumuza və fasilədən öncə yarımçıq qalan bir mövzu var. Onu mən cavabını alım sizdən. 3 dəqiqəmiz var, tamam. Deyir, eşəyə minəndə lovğalanan ata minsə ağlı çaşar. Bu sözləri Mətən xanım ünvanlamışdınız. Zamanında, hətta səhv edilmişsə, Xəzər televiziyasında verilişlərin birində belə bir açıqlamanı hansı ilə yesən? Yox, bayaqçı mövzunu tam yekunlaşdırmaq bağlı. Yox, yəni ki, o söhbətlər gedib artıq Mətənət xanımla da biz barışmışız. Yaxşı münasibətdəyik. Yəni ki, qalıb hər şey keçmişdə. Mənim bu dəqiqə narahat edən son günlərdə, yəni ki, yersiz söhbətlərdir. Mən yenə də deyirəm, mənim qızımın bir gün, qızım gəldi mənə dedi ki, qızımın toyunda, ana, anne, mən bir sən kimi istəyirəm toyuma çağırasan, mən istəyirəm sən mənim toyuma Flora xanım Kərimovanı dəvət eləyəsən. Dedim, ağlayır, dedi, anne, mən çox istəyirəm o gəlsin toyuma. Dedim, mən sən bir gün çəkilişdə idin, deyir. O qızım da mənim, birisi də xırdamırda balacadı, utanırdı, mənimlə çəkilişə getmişdi. Dedi, mən oturmuşdum, Flora xanımın üzərinə bütün jurnalistlər gəlmişdi, onları müsahibə alırdılar. Dedi, dayanın, gözləyin, gedim o Elza xanımın qızı ilə görüşüm, gəlirəm. Dedi, o gəldi, deyir, mənim ayağıma, deyir, mənimlə görüşdü, deyir. Sonra getdi, onlara müsahibə verdi. Və mən Flora xanıma zəng vurdum. O gələndə gördüm ki, özlə həmən vaxtında o biraz səhətində problem var idi, o gəldi toya. Və toya gəldi və sonra mənim nəvəmin Şəhbə xeyrinə mən onu dəvət etdim. Qızım Şəhbə xeyrinə dəvət etdi, daha doğrusu. Toyun... Qısa vaxtımız var, iki dəqiqəmiz var. O gəldi, mənim nəvəmə gözəl bir hədiyyə gətirdi, kombinzon, iki balon, belə kombinzon əlində. Hətta hərfin biri düşmüşdü, deyirdi, bu hərfin biri burada düşüb, istəyirəm o hərfi yapışdırım, sonra mən zala girim. Təsəvvür edirsiniz, mən konservatoriya oxuyan vaxtlardan Flor xanımın evinə getmişəm, ona mən Şəhidlər Balladası istəyirdim, oxusun dəfə. Həmişə arzum olub ki, mənim mahnım Flor xanım oxusun, onun da arzusu olub. Yəni, mən bugünkü gündə məyus oluram ki, bizim mahnımız yox, bizim belə söz-söhbətimiz, bir əsərimiz yox, söz-söhbət gündəmə gəlsin. Yəni, biz gəlin bir-birimizi donuzların ayağına heç bir zaman atmayaq. Bu mənim sözüm deyil, müqəddəs kitabda peyğəmbərlərimiz deyir ki, yəni, əgər kimsə Allahı başa düşmürsə, deyir, məni hər donuzun ayağına atmayın. Allahdan danışanda görsən küfür eləyirlər. Bəli. Ona görə bizim elə bir vaxtımızdır ki, biz görə bir-birimizi hər itin qurdun, hər donuzun ayağına atmamalıyıq. Ona görə ola bilsin ki, mən də hardasa səbirsizliyim oldu, səhvim oldu. Ola bilsin, bəlkə də heç günahım yoxdur. Bəli. Bəlkə də səhvim yoxdur. Amma yenə də buna rəğmən, səhvim yoxdur ya, buna rəğmən yenə də mən Flora xanımdan üzr istəyirəm və bu mövzuya xahiş edirəm ki, bu haqqıda mən tərəfdən, jurnalistlərdən xahiş edirəm ki, bir də o gün yazıblar ki, Elza Floraya bu dedi. Yazdım ora ki, Elza Seyircan o tərbiyənin yiyəsi deyil ki, Flora xanıma Flora desin. Səhvinizi düzəldim. O dəqiqə mən sayta yazdım. Elza xanım, təşəkkür edirik gəldiyiniz üçün. Biz izləyən tamaşaçılar da təşəkkür edirik bizi izlədiklər üçün. Sabah yenidən eyni vaxtda görüşmək ümidilə. Sağ olun, salamat qalın. Sağ olun, salamat qalın. Xəbərin var verilişini Doktor Rövşən Dadaşovun sponsorluğu ilə izlədiniz.